Balaca Şəhzadə. 6 yaşım olanda Keçilməz Meşədən Danışan Olmuş Əhvalatlar adlı kitabda əcaib və qarayib bir şəkil gördüm. Bu şəkildə yırtıcı heyvanı udan əfi bir ilan təsvir olunmuşdu. Budur şəklin surəti. Kitabda yazılmışdı. Əfi ilanlar öz hikarlarını bütöv çeynəmədən udurlar. Sonra onlar tərpənə bilmir və uduqlarını həzm etmək üçün 6 ay sərasər yatırlar. Onda mən cəngəllik maceraları haqda uzun-uzadı düşündüm və rəngli qələmlə ilk şəklimi çəkdim. Çəkdiyim bir nömrəli şəkil bax belə idi. Mən bu şah əsərimi böyüklərə göstərdim və onun vahiməli olub-olmadığını soruşdum. Onlar isə adi bir şlyapa niyə də vahiməli olmalıdır deyə rişxəndlə cavab verdilər. Mənim şəklimdə şlyapa yox, o doğu fili həzm eləyən əfi ilan təsvir olunurdu. Onda mən böyüklərə aydın olsun deyə əfi ilanın daxildən görünüşünü çəkdim. Böyüklərin həmişə əlavə izaha ehtiyacı olur. Bu da mənim çəkdiyim 2 nömrəli şəkil. Böyüklər mənə əfi ilanı daxildən və xaricdən çəkmək əvəzinə coğrafiya, tarix, hesab və qramatika ilə maraqlanmağa məsləhət gördülər. 6 yaşımda ikən gözəl rəssamlıq sənətimi mən bax beləcə tərk etdim. Çəkdiyim 1 və 2 nömrəli şəkillərin uğursuzluğu məni ruhdan saldı. Böyüklər öz-özlüyündə heç vaxt heç nə başa düşmürlər. Uşaqlar isə onlara hər dəfə bir şeyi izah etmək üçün yorulub əldən düşürlər. Beləliklə, mən başqa peşə seçməli oldum və təyyarə sürməyi öyrəndim. Dünyanın bir çox ölkələrini uçmuşam. Coğrafiya doğrudan da mənim çox karıma gəldi. İlk nəzərdən mən Çini Arizonadan asanlıqla ayırırdım. Gecə vaxtı yolu azanda coğrafiyanı bilməyin faydası böyükdür. Mənim bütün həyatım boyu çoxsaylı ciddi adamlarla hesaba gəlməz təmaslarım olub. Böyüklər arasında çox olmuşam, onları lap yaxından görmüşəm. Lakin bütün bunlar onlara qarşı fikrimi dəyişə bilmədi. Böyüklərdən mənə biraz sağlam düşüncəli görünənlə rast gəldikdə, indiyə qədər saxladığım bir nömrəli şəklimi ona göstərir və bu barədə onun fikrini öyrənmək istəyirdim. İstəyirdim ki, bu adamın bir şey anlayıb-anlamadığını müəyyənləşdirim. Lakin hər dəfə mənə eyni cavabı verirdilər. Bu, şlyapadır. Onda mən onlarla nə əfi ilanlardan, nə keçilməz meşələrdən, nə də ulduzlardan danışırdım. Mən onlarla anlama səviyyəsindən və qalstuklardan danışırdım. Belə bir ağıllı adamla tanış olduqlarından çox məmnun qalırdılar. Söhbət etməyə bir bəni insan tapmadan günlərim beləcə bir müddət tənhalıqda keçdi. Bu vəziyyət 6 il əvvəl təyyarənin mühərrikinin xarab olub, böyük səhraya enməyə məcbur olduğum vaxta qədər davam etdi. Yanımda nə mexanik, nə sərnişin olduğundan tək özüm bu çətin təmir işinin öhdəsindən gəlməyə cəhd etməli idim. Mənim üçün bu ölüm-dirim məsələsi idi. Bir həftəyə güclə çatacaq qədər içməyə suyum var idi. Mən ilk gecəni səhra qumları üstündə yatmalı oldum. Bu qəza yeri yaşayış yerlərindən 1000 mil aradda yerləşirdi. Gəmidə qəzaya uğramış dəryanın ortasında salın üstündə tənha qalmış adamdan da betər təcrid olunmuşdum. Dan yeri söküləndə məzəli uşaq səsinin məni yuxudan oyatmasından doğan təəccübümü təsəvvür edin. O səs deyirdi, lütfən, mənə bir qoyun şəkli çək. Nə dedin? Mənə bir qoyun şəkli çək. İldırım vurmuş adam kimi sıçrayıb ayağa qalxdım. Gözlərimi yaxşı-yaxşı ovuşdurdum. Ətrafıma baxdım. Qarşımda məni ciddi şəkildə nəzərdən keçirən çox qəribə balaca bir adam gördüm. Sonralar çəkə bildiyim onun ən yaxşı şəkli budur. Amma mənim bu şəklimdə o əslində olduğundan əlbəttə az valeh edicidir, az gözəldir. Bu mənim günahım deyil. 6 yaşımda rəssamlıq sənətini öyrənmək istədiyim vaxt böyüklər məni ruhdan salmışdılar və məni inandırmışdılar ki, məndən rəssam çıxmaz. Mən də əfi ilanın zahiri və daxili görünüşünü çəkməkdən savayı bir şey öyrənməmişdim. Təəccübdən bərəlmiş gözlərimi hardansa peydə olmuş bu xilqətə dikmişdim. Unutmayın ki, mən insan məskənindən 1000 mil uzaqda idim. Bununla belə bu oğlan nə yol azana, nə də yorğunluqdan, aclıqdan, susuzluqdan və qorxudan ölənə oxşayırdı.
Onda yaşayış məskənində 1000 mil aralı səhranın ortasında itmiş uşaq görkəmindən əsər əlamət belə yox idi. Yavaş-yavaş özümə gəldim. Nəhayət nitqim açılandan sonra ondan soruşdum. Bəs sən burada nə edirsən? O isə mənə çox ciddi bir şey deyirmiş kimi yavaş səslə təkrar etdi. Zəhmət olmasa mənə qoyun şəkli çək. Bu səhnə o qədər əsrarəngiz və ağlaşılmaz idi ki, onun xahişindən boyun qaçırmaq heç cür olmazdı. Ölüm təhlükəsi ilə üzbəyüz dayandığım bir vaxtda yaşayış məskənlərindən 1000 mil uzaqlarda şəkil çəkmək mənə ağılsız görünsə də, cibimdən bir vərəq və deyircəkli qələmimi çıxardım. Amma elə buradaca xatırladım ki, coğrafiyanı, tarixi, hesab və qramatikanı yaxşı öyrənmişəm. Oğlana bir az da acıqlı tərzdə bildirdim ki, şəkil çəkə bilmirəm. O isə mənə dedi, eyib etməz, mənə qoyun şəkli çək. Heç vaxt qoyun şəkli çəkmədiyimə görə əvvəlki iki şəklimdən birini onun üçün təkrarən çəkdim. Bacardığım bu idi. Əfi ilanın xaricdən görünüşü. Oğlanın mənə verdiyi cavabı eşidəndə heyrətləndim. Yanında fil istəmirəm. Əfi ilan çox təhlükəlidir, fil isə nəhəngdir, çox yer tutur. Mənim planetim isə tamam balacadır. Mənə qoyun lazımdır. Mənə qoyun şəkli çək. Nəhayət qoyun şəkli çəkdim. O şəklə diqqətlə baxdı. Sonra isə, yox dedi, bu qoyun çox sısqadır, xəstədir. Ayrısını çək. Ayrısını da çəkdim. Dostum mehribanlıqla və iltifatla gülümsədi. Sən özün də yaxşı görürsən, bu qoyun deyil, bu qoçdur. Onun boynuzları var. Mən başqa bir qoyun şəkli çəkdim. Amma bunu da əvvəlcələr kimi qəbul etmədi. Bu isə çox qocadır. Mənə elə qoyun lazımdır ki, çox yaşasın. Burada səbrim tükəndi və motoru sökməyə tələsdiyimdən həmin bu şəkli cızma qara edib ona verdim. Bax, bu yeşikdir. Sənin istədiyin qoyun isə onun içindədir. Ona ucadan izah etdim. Lakin bu balaca tələbkar hakimimin üzünün işıqlandığını gördükdə çox təəccübləndim. Mən məhz beləsini istəyirdim. Necə fikirləşirsən, bu qoyuna çox mu ot lazım olacaq? Necə məgər? Çünki mənim yaşadığım yer çox balacadır. Onun üçün kifayət edər. Axı mən sənə lap balaca bir qoyun vermişəm. O başını şəklə tərəf əydi. Çox da balaca deyil. Hələ bir bax, o yuxuya getdi. Balaca şahsadə ilə tanışlığım bax belə oldu. Onun hardan gəldiyini öyrənmək üçün xeyli vaxt sərf etməli oldum. Mənə çoxlu sual verən balaca şahsadə mənim verdiyim sualları sanki eşitmirdi. Bəlkə də özünü eşitməməzliyə vururdu. Yavaş-yavaş təsadüfən və ötəri deyilmiş sözlər hər şeyi mənə aydınlaşdırırdı. Mənim təyyarəmi ilk dəfə görəndə o soruşdu. Bu nə olan şeydir? Bu şey deyil, bu uçur, bu təyyarədir. Özü də mənim təyyarəmdir. Mən onu uçduğunu başa sala-sala öyünürdüm. Onda o dedi. Necə, sən göydən düşmüsən? Bəli, deyə təvazökarlıqla cavab verdim. Bu çox maraqlıdır. Balaca şəhzadə elə bir qəhqəhə çəkdi ki, məni qıcıqlandırdı. Mənim fəlakətimi ciddi qəbul edənlərdən xoşum gəlir. Sonra əlavə etdi. Deməli, sən də göydən gəlmisən. Hansı planetdənsən? Həmin anda onun səhrada qayıbanə peyda olmasının bəzi məqamları mənim üçün aydınlaşdı. Deməli, sən başqa bir planetdən gəlmisən? Dedim. Lakin o cavab vermədi. Təyyarəyə baxa-baxa başını ahəstə-ahəstə buladı. Doğrudan da bu maşınla sən uzaqdan gələ bilməzdin. O uzun-uzadığı xəyala daldı. Sonra isə mənim çəkdiyim qoyunu cibindən çıxarıb öz sərvətinin tamaşasına daldı. Ayrı planetlər haqqında bu yarı müəmmalı və natamam etirafın məni necə maraqlandırdığını təsəvvür edə bilməzsiniz. Bu barədə daha çox öyrənmək məqsədi ilə ondan soruşdum. Qəşəng oğlan, sən hardan gəlirsən? Sənin evin hardadır? Mənim qoyunumu hara aparmaq istəyirsən? Dalğın və fikirli bir sükutdan sonra o cavab verdi. Mənə verdiyin yeşik ona görə yaxşıdır ki, bu qoyunun evi olacaq. Gecələr orada yatacaq. Əlbəttə, əgər sən səmimi olsan, mən sənə gündüzlər onu bağlamaq üçün kəndir də verəcəm. Bir dənə də paya.
Təklifim balaca şəhzadəni heyrətləndirdi. Bağlamaq? Axı nəyə görə? Onu bağlamasan hara gəldi gedər və azar, cavab verdim. Bu zaman dostum yenə qəhqəhə çəkib güldü. Axı o hara gedə bilər? Hara gəldi, qoyuna nə var? Onda balaca şahzadə ciddi tərzdə dedi. Bunun qorxusu yoxdur. Yaşadığım planet onsuz da balacadır. Sonra bəlkə də biraz qəmgin halda əlavə etdi. Düz irəli getməklə çox da uzağa gedə bilməz. Beləliklə, mən çox əhəmiyyətli ikinci bir şey də öyrəndim. Balaca şəhzadənin planeti adi bir evdən azıcık böyükmüş. Bu, məni çox təəccübləndirə bilməzdi. Bilirdim ki, Yer, Jüpiter, Mars, Venera kimi iri planetlərdən başqa yüzlərlə başqaları da vardı. Lakin onlar bəzən o qədər balacadırlar ki, teleskopda da onları görmək çətindir. Astronom belə kiçik planetlərdən hər hansı birini kəşf edəndə ona ad əvəzinə nömrə verirdi. Məsələn, 325 birinci asteroid. Balaca şəhzadənin hansı planetdən gəlməsini demək üçün mənə ciddi əsaslar vardı. O, B612-ci asteroiddən gəlmişdi. Bu asteroid indiyə kimi yalnız bircə dəfə teleskopda görünmüşdü. Onu 1909-cu ildə bir türk astronomu görmüşdü. Türk astronomu öz kəşfi barədə o zaman Beynəlxalq Astronomiya Qurultayında geniş məlumat vermişdi. Amma onun türk geyiminə görə heç kəs ona inanmamışdı. Böyüklər belədir də. Xoşbəxtlikdən bir türk diktatoru asteroid B612-nin gətirəcəyi şöhrəti itirməmək naminə öz xalqını ölüm cəzası ilə hədələməklə Avropa sayığı geyinməyə məcbur etdi. Həmin astronom öz kəşfini 1920-ci ildə qəşəng qiyafədə yenidən nümayiş etdirdi. Bu dəfə hamı ona inandı. Böyüklər anlasın deyə mən sizə asteroid B612 haqda təfsilatı ilə danışdım. Hətta onun nömrəsini də sizlərə etibar edib dedim. Böyüklər rəqəmləri xoşlayır. Siz onlara yeni bir dostunuz haqqında danışsanız, onlar əsas məsələlər barədə sizi sorğu suala tutmayacaqlar. Onlar sizdən heç vaxt soruşmayacaqlar. Dostunuzun səsinin ahəngi necədir? Hansı oyunları xoşlayır? Kəpənək kolleksiyası edirmi? Onlar sizdən soruşurlar. Neçə yaşı var? Neçə qardaşı var? Çəkisi nə qədərdir? Atası nə qədər qazanır? Yalnız bu suallara cavab alandan sonra onu tanıdıqlarını deyəcəklər. Əgər böyüklərə desəniz, damında göyərçinlər pəncərələrində ətirşah çiçəyi olan qırmızı kərpicdən tikilmiş qəşəng bir ev gördüm. Onlar bu evi təsəvvürlərinə gətirə bilməyəcəklər. Onlara demək lazımdır, 100 min franklıq ev gördüm. Onda böyüklər yerbəyərdən uca səslə deyəcəklər. Nə qiyamət evdir. Siz onlara desəniz ki, sübut odur ki, balaca şəhzadə yaşayıb, qəşəng oğlan olub, gülürdü, istəyirdi qoyun olsun. Əgər o qoyun istəyibsə deməli yaşayıb. Belə desəniz, böyüklər çiyinlərini çəkəcək və sizinlə uşaq kimi rəftar edəcəklər. Amma onlara desəniz ki, balaca şəhzadə asteroid B612-dən gəlib, onda inanacaqlar. Sorğu sualdan sizin canınız qurtaracaq. Böyüklər bax belədir. Onlardan inciməyə dəyməz. Uşaqlar böyüklərə qarşı çox iltifatlı olmalıdır. Amma həyatı başa düşən bizlər rəqəmlərə əlbəttə istehza ilə baxırıq. İstərdim ki, bu əhvalatın nəqlinə sehirli nağıllarda olduğu kimi başlayım. Məmnuniyyətlə belə başlardım. Biri vardı, biri yoxdu. Balaca bir şəhzadə vardı. Onun yaşadığı planet onun özündən bir az böyük olardı. Şəhzadənin yaxşı bir dosta ehtiyacı vardı. Həyatın nə olduğunu başa düşənlər dərhal anlayardılar ki, bunların hamısı həqiqətdir. Doğrusu, istəmirəm ki, kitabımı dəyərsiz bir şey hesab etsinlər, onu əyləncə xatirinə oxusunlar. Bu xatirələri danışdıqca çox kədərlənirəm. Dostumun öz qoyunu ilə çıxıb getməsindən indi artıq 6 il keçir. Əgər mən onun təsvirini verməyə, şəkini çəkməyə çalışıramsa, bütün bunlar yalnız onu unutmamaq üçündür. Dostu unutmaq pis və kədərli şeydir. Hamının dostu olmur, hamı dost qazana bilmir, ha? Mən rəqəmdən başqa qeyri şeylə maraqlanmayan böyüklər kimi olmaqdan qorxuram. Bax, elə buna görə də bir qutu rəng və rəngli karandaş almışam. Bu yaşda təzədən rəsmə qayıtmaq asan iş deyil. Nə vaxtsa 6 yaşında əfi ilanın daxildən və xaricdən görüşünü çəkmişəm, vəssalam.
çəkdiklərim vurtut bunlar olub. Daha şəkil çəkməyə cəhd göstərdiyim olmayıb. Əlbəttə çalışacağım balaca şahzadəyə daha çox oxşayan portretlər çəkim. Amma çəkəcəyim şəkillərin ona tam oxşayacağına əmin deyiləm. Bir də görürsən şəklin biri ona oxşayır, o birisi heç oxşamır. Boy buxun çəkəndə də səhvə yol verirəm. Bax bu şəkildə balaca şahzadə çox böyük görünür. O birisində isə çox balaca. Paltarının rəngini də pis xatırlayıram. Çalışıram zəndi ilə onun şəklini həm elə, həm də belə çəkim. Bəzi məqamların, bəzən daha mühüm təfsilatların verilməsində də səhvə yol verirəm. Amma bu səhvləri gərək mənə bağışlasınlar. Dostum heç vaxt izahat verməyi sevməzdi. Məni özü kimi hesab edirdi. Elə bilirdi ki, onun bildiklərinin hamısını mən də bilirəm. Mən bağlı qutunun içindəki qoyunları görə bilmərəm, o isə görürdü. Görünür, mən biraz böyüklərə bənzəyirəm. Yəqin ki, bu qocalıqdandır. Onun planeti tərk etməsi və səyahət haqqında mən hər gün nəsə öyrənirdim. O, bu barədə az danışırdı. Hər şey tədricən baş verirdi, təsadüfi sorğu-sual nəticəsində. Bax, beləcə üçüncü gün Baobab dramında bu yolla öyrəndim. Bu dəfə də söhbət yenə qoyundan gedəndə balaca şahsədə qəfildən ciddi bir şübhəsi olan adam kimi məndən soruşdu. Qoyunlar doğrudan mı kölkös yeyir? Bəli, düzdür. Ah, mən çox şadım, o dedi. Başa düşmədim ki, qoyunların kölkös yeməsi nə üçün bu qədər əhəmiyyətli bir hadisə hesab olunur, balaca şahsədə əlavə etdi. Deməli, onlar baobablar da yeyirlər, eləmi? Balaca şahsədəni başa saldım ki, baobablar kölkös deyil ki, qoyunlar onu yesin. Onlar kilsədən də hündür ağaclardır. O böyük bir fil sürüsü gətirsə də o baobab ağacını yeyib qutara bilməz. Fil sürüsü fikri balaca şahzadəni güldürdü. O dedi, onda filləri bir-birinin üstündə mindirmək lazım gələrdi. Sonra ağıl və məntiqlə əlavə etdi. Baobab ağacları bu həddə böyüyə-böyüyə gəlib çatırlar. Təbii ki, əvvəlcə onlar balaca olur. Düz deyirsən, amma nə üçün sən istəyirsən ki, qoyunların balaca baobabları yesin? O cavab verdi. Bəs necə? Sanki söhbət ən adi, hamıya məlum olan bir həqiqətdən gedirdi. Bu məsələni mən özüm başa düşmək üçün xeyri fikirləşməli oldum. Doğrudan da balaca şəhzadənin planetində başqa planetlərdə olduğu kimi həm faydalı, həm də zərərli otlar bitirdi. Yaxşı toxumdan nəticə itibarilə yaxşı ot, pis toxumdan pis ot yetişir. Amma toxumlar gözlə görünmür. Onlar torpağı başına çəkib yerin dərinliklərində mürgüləyirlər. Bu mürgü onlardan birinin qəribə tərzdə oyanmasına qədər davam edir. Sonra zoğ atır, qəddini düzəldir, əvvəlcə zərərsiz görünən utan-utana heyrətamiz dərəcədə gözəl, zərif və balaca göy zoğ günəşə tərəf boylanır. Söhbət turpun və ya gülün zoğundan gedərsə, onda qoy onlar necə istəyirlərsə elə də böyüsünlər. Amma söhbət ziyanlı bitkilərdən gedəndə onları tanıyan kimi dərhal kökündən qoparıb atmaq lazımdır. Balaca şəhzadənin planetində də dəhşətli toxumlar vardı. Bunlar baobab toxumlarıdır. Planetin torpağı bu toxumlarla doludur. Bir baobabı vaxtında tanımasan, sonra ondan yaxa qurtarmaq qeyri-mümkün olacaq. Bütün planeti başdan başa bürüyəcək. Öz kökləri ilə torpağı dəlik deşik edəcək. Xüsusilə planet balacadırsa və baobablar orada çoxdursa, planeti məhv edə bilərlər. Bu, intizam məsələsidir, balaca şəhzədə kiçik bir fasilədən sonra mənə dedi. Səhər özünü qaydaya salandan sonra böyük qayğı keçliklə planetini də qaydaya sal. Müntəzəm olaraq baobabları kökündən qoparıb atmağa özünə borc bilin. Körpəykən baobablar qızıl gül kölünə çox oxşayır. Onları fərqləndirən kimi ziyankarın kökünü dərhal kəsin. Bu darıxdırıcı iş olsa da çətin deyil, asan işdir. Bir gün balaca şahzadə mənə məsləhət gördü ki, bir şəkil çəkin və baobab haqqında bu fikirləri uşaqların beyninə yeritmək mümkün olsun. Onlar bir gün səyahətə çıxsalar, bu şəkil onların karına gələr. Bəzən gördüyümüz işə fasilə verib onu müvəqqəti dayandıra da bilərsiniz. Söhbət əgər baobablardan gedirsə, onları öz başına buraxmaq olmaz. Bu həmişə fəlakətdir. Mən bir planet tanıyıram, orada bir təmbəl yaşayır. O, üç kol bitkiyə qarşı diqqətsiz olub. Onların hansının gül kolu, hansının baobab almasına fikir verməyib.
Balaca şahzadənin göstərişini nəzərə alaraq mən həmin planetin şəklini çəkdim. Mən öyüd nəsiyyət verməyi sevmirəm. Amma Baobab təhlükəsi insanlara o dərəcə az məlumdur ki, bu və ya digər asteroiddə onun fəsadlarına düçar olmaq riski çox böyük olduğundan bu dəfə təmkinimi pozmalı oldum. Mən dedim, uşaqlar, Baobablardan özünüzü gözləyin. Çoxdan dostlarıma bu təhlükədən xəbərdar etmək istəyirdim. Elə bir təhlükə ki, onlar özləri də bilmədən onun lap yaxınlığından dəfələrlə ötüb keçmişlər. Bax elə buna görə mən bu şəkil üzərində bu qədər zəhmət çəkmişəm. Sərf etdiyim əməyə də heyfim gəlmir. Dostlarım da mənim kimi yanından sürtünə-sürtünə ötüb keçdikləri Baobabı tanımayıblar. Belə bir dərs verməyim zəhmətinə dəyər. Bəlkə də siz bir-birinizdən soruşacaqsınız. Nə üçün bu kitabda Baobablardan savayı başqa böyük şəkil yoxdur? Cavabı çox sadədir. Çalışmışam, amma nail ola bilməmişəm. Mən Baobabları çəkəndə bunun çox vacib və təxirə salınmazlığı fikri məni vəcdə gətirmişdi. Eh, balaca şahzadə, sənin həyatının necə kədərli keçməsini yavaş-yavaş başa düşdüm. Uzun vaxtdan bəri sənin yeganə əyləncən günəşin qrubundan aldığın şirinlik olub. Həyatının bu kiçik məqamını mən sənin gəlişinin 4-cü günü səhər öyrəndim. Onda sən mənə demişdin. Günəşin batmasını çox sevirəm. Gedək günəşin qrubuna tamaş edək. Hələ gözləmək lazımdır, dedim. Nəyi gözləyək? Gözləyək ki, günəş qruba tərəf insin. Onda sən qəribə bir görkəm aldın, öz-özünə güldün və sonra mənə dedin. Özümü öz evimizdəki kimi hiss edirəm. Doğrudan da Amerika Birləşmiş Ştatlarında gün orta çağı olanda hamı bilir ki, Fransada gün batır. Günəşin batması səhnəsinə tamaşa etmək üçün bir dəqiqənin içində Fransaya getmək kifayətdir. Bədbəxtlikdən Fransa çox uzaqdır. Amma sənin lap balaca planetində sütununu bir neçə addım kənara çəkməklə sən hər dəfə istədiyin vaxt qaşqaralan vaxtda günəşin qrubuna tamaşa edə bilirsən. Bir gün günəşin batmasını mən 43 dəfə seyr etdim. Az sonra əlavə etdin. Bilirsənmi, adam qəmgin olanda günəşin batmasına tamaşa etmək istəyir. Deməli, bir gündə günəşin batmasına 43 dəfə baxanda çox kədərli olubsan, eləmi? Amma balaca şəxsədə cavab vermədi sualıma. 5-ci gün yenə qoyunun sayəsində balaca şəhzadənin həyatının bu gizli məqamı da mənə bəlli oldu. Gözlənilmədən, müqəddiməsiz zatsız, sərt halda uzun müddətdən bəri sakitcə bu nəticəyə gəlibmiş kimi məndən soruşdu. Köl kösləri yeyən qoyun yəqin gülləri də yeyir eləmi? Qoyun qarşısına çıxan o tələfin hamısını yeyir. Tikanlı gülləri də mi? Bəli, hətta tikanlı gülləri də. Bu tikanlar nəyin karıdır, nəyə lazımdır görən? Onu bilmirdim. Başım qarışmışdı motorun bərk sıxılmış bir boltunu açmağa. Çox qayğılı idim. Çünki motorun ciddi nasazlığı bir tərəfdən, içməli suyun qutarması təhlükəsi digər tərəfdən məni daha çox narahat edirdi. Tikanlar nəyə lazımdır ki? Balaca şəhzadə verdiyi suala cavab almayınca əl çəkən deyildi. Bolt da məni lap hövsələdən çıxarmışdı və ona görə də balaca şəhzadəyə başdan savuta cavab verdim. Tikanlar heç nəyin karıdır, güllən onu qəstən açıqca yetirir. Oh, belədir. Azıcıq bir sükutdan sonra mənə kinli bir nəzər salaraq. Mən inanmıram sənə, dedi. Güllər zəif həm də sadə lövdür, bacardıqları kimi yaşayır. Öz tikanları ilə özlərini cəsur göstərmək istəyirlər. Onlar elə hesab edirlər ki, tikanları olsa hamı qorxar onlardan. Mən cavab vermədim. O anda mən öz-özümə deyirdim. Əgər bu bolt açılmasa, çəkiclə sındıracam onu. Balaca şəhzadə məni öz fikirlərimdən yenə də ayırdı. Sən elə hesab edirsən ki, güllər... Yox canım, yox. Mən heç nə hesab etmirəm, inanmıram. Beləcə ağlıma gələn ilk cavabı verdim. Məgər görmürsən, mən ciddi bir işlə məşğulam. O heyrətlənmiş halda mənə baxdı. Ciddi işlə məşğulsan? Balaca şəhzadə ona eybəcər görünən bir şeyin üstünə əyildiyimi seyr edirdi. Əlimdə çəkic vardı. Barmaqlarım sürkü yağına bulaşmışdı. Sən lap böyüklər kimi danışırsan, dedi. Bu məni biraz utandırdı, amma heç şeyə məhəl qoymadan amansızcasına əlavə etdi. Sən hər şeyi qarışdırırsan. Hər şeyi qatıb qarışdırdın. O doğrudan da bərk əsəbləşmişdi. Külək onun qızılı saçlarını pırtlaşdırırdı. O dedi. Mən bir planet tanıyıram. Orada qırmızı sifət bir cənab var.
O ömründə gül iynəməyib. Heç zaman heç bir ulduza baxmayıb. Heç vaxt kimsəni sevməyib, rəqəmləri cəmləməkdən başqa heç bir məşğuliyyəti olmayıb. Və bütün günü sənin kimi hey təkər edir. Mən ciddi adamam, mən ciddi adamam. Bununla da fəxr edir. Təkəbbüründən şib dağılır. Amma bu adam deyil, göbələkdir. O nədir? Göbələk. Balaca şəhzadənin bənizi qəzəbdən ağıbbaq olmuşdu. Milyon illərdir ki, güllər tikan yetirir. Milyon illərdir ki, qoyunlar gülləri, çiçəkləri yeyir. Əgər tikanların heç kimə heç bir faydası yoxdursa, nə üçün çiçəklər var qüvvələri ilə çalışaraq tikan yetirir? Məgər bunu anlamaq ciddi məsələ deyil? Qoyunlarla güllərin müharibəsi əhəmiyyətsiz şey deyilmi? Bu, qırmızı sifət qombul cənabın hesabından daha ciddi, daha əhəmiyyətli deyilmi? Mənim yaşadığım planetdə yeganə bir gül var ki, ondan heç bir yerdə tapmaq olmaz. O tənha güldür. Əgər balaca bir qoyun elədiyini bilmədən bir səhər həmən gülü məhv etsə, bu əhəmiyyətsizmi sayılır? O pörtmüşdü, yenidən sözə başladı. Əgər kimsə milyonlarla ulduzların arasında yeganə olan bir gülü sevirsə, özünü xoşbəxt saymaq üçün kifayətdir ki, o adam ulduzlara baxsın. O öz-özünə deyəcək, mənim gülüm baxardı soralardadır. Əgər qoyun gülü yesə, həmin adam üçün sanki bütün ulduzlar sönür. Məgər bu da əhəmiyyətsiz sayılır? Daha artıq heç nə deyə bilmədi. O birdən hönkürtü ilə ağladı. Gecə düşmüşdü. Alətləri bir kənara qoydum. Çəkic, balta, susuzluq və ölüm mənə gülünc gəlirdi. Ulduzda, planetdə, mənim yer adlı planetimdə təsəlliyə ehtiyacı olan balaca bir şəhzadə vardı. O ağlayırdı. Mən onu qucağıma alıb layla dedim. Yırğaladım onu. Ona deyirdim, sənin sevdiyin gül təhlükə qarşısında deyil. Sənin qoyunun üçün burunotu çəkəcəyəm. Sənin gülün üçün isə şəbəkə şəkil çəkəcəm. Dəmir çəpərin içində onu heç bir qoyun yeyə bilməz. Bilmirdim daha nə deyim. Özümü narahat hiss edirdim. Bilmirdim onun ürəyini necə ələ alım, ora necə girim. Göz yaşları dünyası nə qədər əsrarəng gəzmiş. Bu gülü çox tezliklə daha yaxşı öyrəndim. Balaca şəhzadənin planetində bir cərgəliklə çəklə bəzənmiş az yer tutan, heç kəsi narahat etməyən sadə güllər çox idi. Onlar səhərlər otların arasında pardaqlanıb açırlar, axşamlar isə solub gedərdilər. Bu tənha çiçək hardansa bura düşmüş toxumdan əmələ gəlmişdi. Balaca şəhzadə onu nəzərdən qoymurdu, çünki bu cücərti o biri cücərtilərdən fərqli idi, onlara oxşamırdı. Nə bilmək olar, bəlkə bu baobabın təzə bir növüdür. Çox keçmədi ki, kol daha boy atmadı. Üstündə qönçələr göründü. İri bir qönçənin yavaş-yavaş böyüməsini əvvəldən axıra qədər izləyən balaca şəhzadə hiss edirdi ki, o qönçədən nəsə möcüzəli bir şey çıxacaq. Çiçək öz yaşıl kasacığında özünə rövnək verməkdən usanmırdı. O qayğıkeşliklə özünə münasib rənglər seçirdi. Rəngarəng libasını yavaş-yavaş geyinirdi. Ləçəklərini bir-bir nizamlayırdı. O, lalə kimi səliqəsiz üstbaşı əzi-üzü çıxmaq istəmirdi öz kasacığından. O, gözəlliyin bütün təravəti ilə açılmaq istəyirdi. Bəli, o, naz qəmcəli bir afət idi. Onun əsrarəngiz bərbəzəyi günü-gündən uzanırdı. Açılmaq bilmirdi ki, bilmirdi. Budur, bir səhər, düz gün doğan vaxtı o tam vüsəti ilə açıldı. Böyük zəhmətdən sonra gözəl zövqlə bəzənib düzənmiş dilbər əsnəyə-əsnəyə dedi. Eh, güclə oyandım. Üzr istəyirəm. Üstbaşım hələ qaydasında deyil. Balaca şəhzadə heyrətini boğa bilməyirək, necə də gözəlsiniz, dedi. Doğrudan mı elədir, deyə gül mülayim səslə soruşdu. Mən günəşlə eyni vaxtda doğulmuşam. Balaca şəhzadə başa düşdü ki, hörmətli qonaq o qədər də təvazökər deyildi, amma çox şəfqətli və cazibədar idi. Deyəsən, səhər yeməyinin vaxtıdır axı. Lütfən mənim qayğıma qalın, deyə təravətli gül əlavə etdi. Bu təklifdən çaşbaş qalmış balaca şəhzadə su çiləyini tapıb təmiz su ilə onu doldurdu və gülü suladı. Tezliklə məlum oldu ki, gülcüğaz təkəbbürlü və ədalı bir gözəldir. Özünün naz qəmzəsi və buyruqları ilə balaca şəhzadəni cana doydurmuşdu. Məsələn, bir gün özünün dörd tükanından dəm vuran gül balaca şəhzadəyə dedi. Lap iti caynaqlı pələnglər mənə heç nə edə bilməzlər. Mənim planetimdə pələng yoxdur, balaca şəhzadə etiraf etdi. Digər tərəfdən pələnglər o tələf yemir. Mən o tələf deyiləm, ha, gül sakitcə cavab verdi. Bağışlayın məni. Düzü mən pələnglərdən qorxmuram. Amma yel çəkəndən bərk qorxuram.
Sizdə ara kəsmək olmaz ki. Yel çəkən dəhşətli şeydir. Bitkilər ondan çox qorxur, deyə balcı şahsadə əlavə etdi. Bu çiçəyin xasiyyəti görünür, çox ağırdır. Axşam mənim üstümə örtük çəkin. Bura çox soyuqdur. Planetimiz rahat deyil. Amma mənim gəldiyim yer... Birdən sustu. O toxum halında buraya gəlib çıxmışdı. O başqa planetlər barədə heç bir təsəvvürə malik ola bilməzdi. Açıq, aşkar, yalan danışdığına görə Gülcüğaz özünün alçaldığını başa düşüb utandı ki, 2-3 dəfə öskürdü. Balca şahsiyyədən onun qarşısında onun yalanının açılmasına günahkar olmasını hiss etdirmək istəyirdi. Bu arı kəsmə nə oldu? Elə onu axtarmağa gedirdim ki, siz danışmağa başladınız. Şahsiyyədə cavab verdi. Gül yenə yalandan öskürməyə başladı ki, qoy balaca şahsiyyədə peşmançılıq və vicdan əzabı çəksin. Balaca şahsiyyədənin gülə böyük rəğbəti və məhəbbəti olsa da, az sonra qəlbində ona qarşı şübhələr baş qaldırdı. Onun mənasız sözlərini ciddi qəbul edərək hər şeyi ürəyinə saldı və özünü bədbəxt saydı. Mən gərək ona heç qulaq asmayaydım. Mənə ürək qızdıraraq dedi. Güllərə qulaq asmaq onları dinləmək yox, onlara baxmaq və onların ətrini iyiləmək lazımdır. Mənim gülüm planetimə ətir saçırdı, amma ondan ləzzət ala bilmirdim. Pələng caynaq söhbəti mənə elə qıcıqlandırdı ki, lap mütəəssir oldum. Bu əhvalat məni mütəəssir etməli idi, həyəcanlandırmalı idi. Belə də oldu. Mənə bir də etibar edərək dedi. O zaman heç nə başa düşə bilmirdim. O gülü mən sözlərinə görə yox, hərəkətinə görə mühakimə etməli idim. O mənim üçün ətir saçır, həyatını nurlandırırdı. Mən ondan qaçmamalı idim. Onun miskin hilələr arxasındakı incəliyi və nəvazişi başa düşməli idim. Güllər çox ziddiyyətli olur. Mən isə gənc idim, hələ sevməyi əməlli başlı bacarmırdım. O, bu planetdən getmək üçün mən elə başa düşdüm ki, köçəri quşlardan istifadə edib. Yola düşəcəyi axırıncı gün səhər tezdən öz planetini yaxşıca silib süpürüb. Fəaliyyətdə olan vulkanlarını səliqə ilə təmizləyib. Onun fəaliyyətdə olan Vurtut 2 vulkanı vardı. Onların üstündə səhər yeməyini qızdırmaq balcı şahsadə üçün rahat idi. Bu 2 vulkandan başqa onun sönmüş bir vulkanı da vardı. O deyirdi, nə bilmək olar, hər şeyi əvvəlcədən görmək qeyri-mümkündür. Buna görə sönmüş vulkan da təmizlədi. Vulkanlar yaxşı təmizlənsə, onlar sakit, eyni vamla püskürmədən yanırlar. Vulkan püskürməsi sobadan çıxan oda bənzəyir. Biz yer kürəsinin sakinləri vulkanlarımızı təmizləmək üçün çox azıq və acizik. Buna görə də onlar bizə olmazın ziyan vururlar. Balaca şahsadə biraz qəmgin, biraz fikirli halda bababların axırıncı kollarını kökündən qopartdı. Ona elə gəlirdi ki, bir daha bura qayıtmayacaq. Amma bu sadə və adəti iş ona bu səhər son dərəcə xoş gəldi. O axırıncı dəfə gülü sulaya qurtarandan sonra onu örtüyünün altına qoymağa hazırlaşanda qəhər onu boğdu. Ağlamaq istədi. Əlvida, gülə dedi. Amma gül ona cavab vermədi. Əlvida deyə bir daha təkrar etdi. Gül öskürdü. Amma bu öskürəyin onun zökəm olmasına heç bir adiyyəti yox idi. Mən axmaq olmuşam deyə gül nəhayət dilləndi. Bağışla məni. Çalış, xoşbəxt olasan. Balaca şəhzadə məzəmmət olunmadığını görəndə təəccübləndi. Əslində şüşə örtüyü həyəcanlı halda yerində donub qalmışdı. Bu, sakit mehribanlığın mənasını anlaya bilmirdi. Əlbəttə səni sevirəm, gül dedi. Sənin bundan xəbərsiz olmağının günahı məndədir. İndi bunun əhəmiyyəti yoxdur. Amma sən də mənim kimi axmaq oldun. Çalış, xoşbəxt olasan. O örtüyü qoy kənara, ona daha ehtiyac yoxdur. Bəs külək əssə? Mən bir o qədər soyuqlamamışam. Gecənin sərinliyi məni sağaldır. Axı mən güləm. Birdən heyvanlar, həşəratlar səni... Mən gərək 2-3 kəpənək qurdunun ağırlığına tab gətirəm. Axı kəpənəklərlə tanış olmaq istəyirəm. Bu mənə çox maraqlı gəlir. Kəpənəklər də olmasa məni kim baş çəkəcək? Sən onda çox-çox uzaqlarda olacaqsan. Böyük heyvanlardan isə qorxmuram. Mənim tikanlarım var. Gül sadələflüklə özünün 4 tikanını göstərdi, sonra dedi. Çox uzatma, bütün bunlar mənə dözülməz gəlir. Sən getməyə qət etmişdin, çıx get. Gül istəmirdi ki, balaca şahsadə onun ağlamasını görsün. O çox məğrur gül idi. Balaca şahsadə öz planetinə qonşu 325, 326, 327, 328, 329 və 330-cu asteroidlərin yerləşdiyi regionda idi.
Orada bir məşğulluq tapmaq və bir şey öyrənmək üçün axtarışa başladı. Birinci asteroiddə bir kral yaşayırdı. Kral özünün sadə, lakin əzəmətli taxtacında əyləşmişdi. Onun əynində al-qırmızı libası, sincab xəzindən paltosu vardı. "Eh, bax bu da rəiyyət," balaca şəhzadən görən kimi kral ucadan dedi. "O məni heç vaxt görmədiyi halda məni necə tanıya bildi?" deyə balaca şəhzadə fikirləşdi. O bilmirdi ki, dünya krallar üçün adi şeydir. Bütün insanlar onlar üçün rəiyyətdir. "Yaxın gəl, qoy sənə bir yaxşıca baxım," kral dedi və birisinin hökmdar olmaqdan qürrələndi. Balaca şəhzadə ətrafa nəzər salaraq oturmağa yer axtardı. Amma planet sincab xəzindən tikilmiş əla palto ilə başdan başa tutulmuşdu. O ayaq üstə qalmalı oldu və çox yorulduğundan əsnədi. "Kralın hüzurunda əsnəmək mövcud qayda-qanuna ziddir," deyə monarx irad tutdu. "Bunu sənə qadağan edirəm." "Bu məndən asılı deyil," deyə balaca şəhzadə pərt halda cavab verdi. "Uzun səyahət etmişəm, yatmamışam." Kral ona dedi, "Onda sənə əmr edirəm, əsnə." "Neçə illərdən bəri əsnəyən adam görməmişəm. Əsnəmək mənim üçün maraqlı və əyləncəlidir." "Hə, yenə əsnə. Əmr edirəm sənə." Balaca şəhzadə qıpqırmızı qızardı. "Mən çəkinirəm, daha əsnəyə bilmərəm." Kral dilləndi. "Onda sənə əmr edirəm, hərdən əsnə, hərdən də əsnəmə." Əsəbi görünən kral biraz dodaqaltı donquldandı. Kralın istədiyi o idi ki, onun əmrinə sözsüz riayət etsinlər. İtaətsizliyə dözmürdü. O, mütləq hökmdar idi. Amma rəhimdil və ədalətli olduğundan verdiyi əmrlər də ağıllı və tədbirli olurdu. Kral deyirdi, "Əgər mən generala əmr etsəm ki, qiyafəsini dəyişib qağayı quşu olsun və belə halda general mənim əmrimə tabi olmazsa, bu generalın günahı deyil, bu mənim günahımdır." "Əyləşə bilərəmmi?" deyə balaca şəhzadə utanudana soruşur. "Əmr edirəm, əyləşin," kral cavab verdi və sincab xəzli paltosunun ətəyini əzəmətlə yığışdırdı. Amma balaca şəhzadəni təəccüb götürmüşdü. Bu balaca planetdə kral nəyə hökmranlıq edə bilərdi? "Əla həzrət, üzr istəyirəm, sizə sual verə bilərəmmi?" "Sizə əmr edirəm, sual verin," kral tələsə-tələsə dedi. "Siz nəyi idarə edirsiniz, Əla həzrət?" Kral sadə və aydın şəkildə cavab verdi. "Hər şeyi." "Hər şeyi?" Kral təvazökar bir jestlə əlini dolaşdırıb öz planetini, o biri planetləri və ulduzları göstərdi. "Bütün bunları siz idarə edirsiniz?" balaca şəhzadə yenə də soruşdu. "Bəli, bütün bunları mən idarə edirəm," kral cavab verdi. O təkcə mütləq hökmdar deyil, eyni zamanda hüdudsuz kainatın hakimi ixtiyarı idi. "Ulduzlar da sizə itaət edirmi?" "Əlbəttə," kral cavab verir. "Onlar mənim itaətimdə dərhal hazır olur. İtaətsizliyə dözə bilmirəm mən." Belə bir hökmranlıqdan, belə bir səlahiyyətdən balaca şəhzadə vəcdə gəlmişdi. Onun belə bir qüdrəti olsaydı, gündə 44 dəfə yox, 72 dəfə, hətta 100 dəfə, lap 200 dəfə günəşin qrubuna tamaş edərdi. Stulunu heç o tərəf bu tərəfə sürüşdürməzdi də. Onu yerindən də tərpətməzdi. Tərk etdiyi balaca planetindən ötürü darıxan və özünü kədərli hiss edən balaca şəhzadə cürət edib hökmdardan bir xahiş etdi. "Günəşin qürub etməsinə baxmaq istərdim. Lütfən məni məmnun edin. Günəşə əmr edin, qüruba insin." "Əgər mən generala kəpənək kimi güldən gülə qonmağı, ya bir faciə əsəri yazmağı və ya qağayı quşuna çevrilməyi əmr etsəm və general bu əmrləri icra etməsə, günahkar kim olacaq, general ya mən?" "Əlbəttə siz, Əla həzrət," balaca şəhzadə qətiyyətlə dedi. "Düz deyirsiniz. Hər kəsdən bacardığı şeyi tələb etmək lazımdır." Hökmdar əlavə etdi. "Hakimiyyət ağla söykənməlidir. Ağıl və zəka üzərində bərqərar olmalıdır. Sən xalqına özünü dəniz atmağa əmr etsən, xalq inqilab edər, sənə qarşı üsyana qalxar. Mənə itaət etməyi tələb etməyə haqqım var, çünki əmrlərim ədalətli və ağıllı əmrlərdir." Verdiyi sualı heç vaxt unutmayan və cavab almayınca sakitləşməyən balaca şəhzadə hökmdara xatırlatdı. "Günəşin qruba inməsi nə oldu bəs?" "Günəşin batmasını indi görərsən. Bunu tələb edəcəm mən. Amma bunun üçün əlverişli şəraitin yaranmasını gözləyəcəm." "Hökmdarın ağıllı və tədbirli olması bax elə bundadır." "Bəs günəş nə vaxt qrub edəcək?" balaca şəhzadə öyrənmək istədi. Kral cavab verdi. O əvvəlcə böyük bir təqvimə baxdı. "Gün qrub edəcək.
Saat, bu axşam saat 7:40-a yaxın. Mənə qarşı olan itaatkarlığın sən özün şahidi olacaqsan. Balaca şahzadə əsnədi. Günəşin qurubuna tamaşa edə bilməməsinə təəssüflənirdi. Həm də biraz darıxırdı. O krala dedi. Burada daha mənli iş yoxdur. Çıxım gedim. Bir rəiyyəti olmaqdan iftixar hüssü duyan kral da ona dedi. Getmə, getmə. Səni nazir təyin edəcəm. Nə naziri? Ədliyə naziri. Mühakimə etməyə adamınız da yoxdur. Bilmirəm, kral dedi. Ölkəni hələ gəzməmişəm. Yaşlı adamam, fayton üçün yer də yoxdur. Piyada gəzmək isə məni yorur. Oho, mən artıq baxmışam, balaca şəhzadə dedi. Planetin o tayına bir daha baxmaq üçün qəddinə idi. Oralarda da kimsə yoxdur. Elə isə sən öz-özünü mühakimə edərsən, kral dedi. Düzdür, bu çətin işdir. Adamın özünü mühakimə etməsi başqasını mühakimə etməkdən qat-qat çətindir. Əgər sən öz-özünü mühakimə edə bilsən, deməli sən əsl müdrik adamsan. Mən, balaca şəhzadə dedi, mən öz-özümü hardasa başqa yerdə mühakimə edə bilərəm. Burada yaşamaq fikrim yoxdur. Kral qımıldandı. Mənə elə gəlir ki, mənim planetimdə qoca bir siçovul var. Gecələr onun səsini eşidirəm. Bax, bu qoca siçovulu mühakimə edə bilərsən. Hərdən bir ölüm cəzasına da məhkum edərsən. Beləcə həyat sənin ədalətindən asılı olacaq. Amma onu qoruyub saxlamaq üçün hər dəfə onu əhv etmək gərəkdir. Axı, o yeganədir. Mən ölümə məhkum etməyi mən sevmirəm. Məncə çıxıb buradan getsəm yaxşıdır. Deyə şahzadə cavab verdi. Yox, kral etiraz etdi. Balaca şahzadə yola hazırlığını qurtarsa da qoca monarxı məyus da etmək istəmədi. O dedi. Əgər Əlahəzrət buyruqlarının dəqiq yerinə yetirilməsini istəyirsə, onda mənə ağıllı və tədbirli əmrlər verə bilərdi. Məsələn, mənə əmr edə bilərdi ki, bir dəqiqədən gec olmayaraq yola düşüm. Məncə yola çıxmaq üçün şərait də əlverişlidir. Kralın cavab verməməsi balaca şahzadəni çaşbaş saldı. Ani tərəddüddən sonra köksünü ötürərək yola düşdü. Səni səfir təyin edirəm, kral onun arxasınca ucadan tələm-tələsik dedi. O kralın etirazı ilə barışmayaraq şahanə bir görkəm aldı. Bu böyük adamlar çox qəribədir. Balaca şahzadə yoluna davam edərək öz-özünə dedi. İkinci planetin sakini şöhrətpərəsin biri idi. O balaca şahzadəni uzaqdan görən kimi ucadan dedi. O, pərəstişkar da gəlib çıxdı. Çünki şöhrətpərəslər üçün yerdə qalan adamları hamısı pərəstişkardır. Onlara valih olanlardır, onların vurğunudur. Balaca şəhzadə dedi, salam, sizin nə qəribə şlyapanız var? Bu, təzim etmək üçündür, deyə şöhrətpərəs cavab verdi. Bu, məni alqışlayanlara öz minnətdarlığımı bildirmək üçündür. Bədbəxtlikdən burdan heç vaxt heç kim ötüb keçmir. Bir şey anlamayan balaca şəhzadə dedi, beləmi? Əl çal, deyə şöhrətpərəs qonağa məsləhət verdi. Balaca şəhzadə əl çaldı. Şöhrətpərəs şlyapasını qaldırıb təvazökarlıqla onu salamladı. Şahzadə ürəyində fikirləşdi. Bu, kralı ziyarət etməkdən daha eyləncəlidir. Sonra isə yenidən əl çalmağa başladı. Şöhrətpərəs də yenə şlyapasını qaldıraraq onu salamladı. 5 dəqiqəlik eyni hərəkətləri təkrar edəndən sonra balaca şahzadə oyunun yeknəsəkliyindən bezikdi. Balaca şahzadə soruşdu. Bəs nə etmək lazımdır ki, şlyapa yerə düşsün? Amma şöhrətpərəs eşitmədi. Şöhrətpərəslər yalnız tərifləri yaxşı eşidirlər. Sən doğrudanmı mənə çox pərəstiş edirsən, deyə o balaca şahzadədən soruşdu. Pərəstiş nə deməkdir? Pərəstiş etmək mənim bu planetin ən ağıllı, ən varlı, ən yaxşı geyinmiş və ən gözəl adam olduğumu etiraf etmək deməkdir. Axı bu planetdə sən təksən, səndən başqa burada kimsə yaşamır, şahzadə dedi. Məni məmnun et, necə olsa da mənə vurğunluğunu bildir, cavab verdi şöhrətpərəs. Yaxşı, mən sənə valihəm, deyə balaca şahzadə yüngülcə çiyinlərini çəkərək cavab verdi. Amma bu valih olmağın sənə xeyri nədir? Bu səni niyə axı maraqlandırır? Balaca şahzadə oradan uzaqlaşır. Böyük adamlar doğrudan da qəribə olurlar, deyə balaca şahzadə sadə lövflüklə öz-özünə dedi və səyahətini davam etdirmək məqsədi ilə yola düzəldi. Növbəti planetdə bir əyyaş məskunlaşmışdı. Bu ziyarət çox-çox qısa oldu, lakin balaca şahzadəni həddindən artıq məyus etdi.
Balaca şahzadə bu planetə ayaq basanda onun qarşılaşdığı ilk adam elə bu əyyaş oldu. Bu içki düşkünü ətrafına düzülmüş dolu və boş şüşə kolleksiyalarının arasında səssiz-səmirsiz oturmuşdu. Balaca şahzadənin "Sən burada nə edirsən?" sualına əyyaş hüzünlü bir görkəmdə "İçirəm," deyə cavab verdi. "Niyə içirsən?" deyə balaca şahzadə yenə soruşdu. "Unutmaq üçün," əyyaş cavab verdi. "Nəyi unutmaq üçün?" deyə şahzadə mülayim səslə soruşdu. Onun əyyaşa yazığı gəldi. "Utandığımı unutmaq üçün," başını aşağı salaraq içki düşkünü etiraf etdi. Biçarə əyyaşa kömək etmək arzusu ilə balaca şahzadə soruşdu. "Nədən utanırsan?" "İçməyimdən utanıram," deyə əyyaş sorğu-sualı bir dəfəlik son qoydu və dərin bir sükutə büründü. Gördüklərindən pərt olmuş və karıxmış balaca şahzadə oradan da çıxıb getdi. Yol gedə-gedə öz-özünə fikirləşirdi. Böyüklər doğrudan da çox, lap çox qəribə adamlardır. Dördüncü planet bir biznesmenin planeti idi. Bu adam o qədər məşğul idi ki, balaca şahzadə gələndə o hətta başını belə qaldırmadı. Balaca şahzadə dedi, "Salam, sizin papirosunuz sönüb. 3 üstəgəl 2, 5. 5 üstəgəl 7, 12. 12 üstəgəl 3, 15. Salam. 15 üstəgəl 7, 22. 22 üstəgəl 6, 28. Kibrit yandırmağa vaxtım yoxdur. 26 üstəgəl 5, 31. Of, deməli 501.622.631. 500 milyon nə? Şahzadə soruşdu. Hə, sən hələ də buradasan. 501 milyon. Bilmirəm nə. O qədər işim var ki, mən ciddi adamam. Cəfəngiyat və sərsəm işlərlə məşğul olmuram. 2 üstəgəl 5, 7. 501 milyon nə? Deyə balaca şahzadə təkrar etdi. O, verdiyi suala cavab almayınca əl çəkməzdi. Biznesmen başını qaldırdı. Bu planetdə yaşadığım 54 ildən bəri məni cəmi 3 dəfə narahat ediblər. Birinci dəfə 22 il bundan qabaq. Allah bilər, hardansa buralarda bir may böcəyi peydə olmuşdu. Onun vızıltısı qopardığı hayhəşir məni elə çaşdırdı ki, toplamada 4 səhv etdim. İkinci dəfə bu 11 il bundan əvvəl olub. Yel xəstəliyinin böhran ucbatından. Çox otururdum, hərəkət etmirdim, gəzip dolanmağa vaxtım da yox idi. Mən ciddi adamam. Üçüncü dəfədəki, bax budur. Deməli, mən 501 milyon, milyon nə? Şahzadə soruşdum. Biznesmen başa düşdü ki, balaca şahzadənin suallarına cavab verməsə rahatlığı olmayacaq. Bəzən səmada görünən milyonlarla balaca-balaca şeylər. Milçək? Canım yox, parıldayan balaca şeylər. Arı? Yox, yox, tənbəlləri xəyala daldıran qızılı rəngli balaca şeylər. Mən isə, mən ciddi adamam, mənim xəyala dalmağa vaxtım yoxdur. Hə, tapdım. Ulduzları deyirsən? Elədir ki, var, ulduzlar. 500 milyon ulduz sənin nəyinə gərəkdir axı? 501.622.731. Mən ciddi adamam. Dəqiq olmağı sevirəm. Bu ulduzlar sənin nəyinə gərəkdir? Nəyimə gərəkdir? Bəli. Heç nəyimə, mən sadəcə onların sahibiyəm. Sən ulduzların sahibsən? Bəli. Mən bir kral gördüm, o da... Krallar nəyəsə sahibi olmurlar. Onlar hökmdarlıq edirlər. Onlar idarə edirlər. Bunlar tamamilə müxtəlif şeylərdir. Ulduzlara sahib olmağın sənə xeyri nədir? Xeyri odur ki, mən varlanıram, zəngin oluram. Bəs varlanmaq nəyinə lazımdır? Yeni kəşf olunan ulduzları almaq üçün varlı olmaq mənə lazımdır. Bunun mühakiməsi biraz əvvəlki əyyaşın mühakiməsinə oxşayır. İkisi də görünür, eyni ağıldadır, deyə balaca şahzadə öz-özünə düşündü. Bununla belə o yenə də suallar verdi. Ulduzlara axı necə sahib olmaq olar? Bəs ulduzlar kimindir, deyə biznesmen narazı halda etiraz etdi. Bilmirəm, heç kimin. Elə isə onlar mənimkidir. Çünki bu barədə ilk dəfə düşünən mən olmuşam. Məgər fikirləşmək kifayətdir? Əlbəttə, əgər sən heç kimə məxsus olmayan bir brilliant tapırsansa, deməli o sənindir. Əgər sən heç kimə məxsus olmayan bir ada tapırsansa, deməli o sənindir. Əgər bir fikir sənin ağlına birinci gəlirsə, sən ona görə müəlliflik diplomu alırsan. O da sənindir. Ulduzların sahibi isə mənim. Bir halda ki, məndən qabaq heç vaxt heç kim onlara sahib olmaq fikrinə düşməmişdir. Bu düzdür, balaca şahzadə dedi. Bəs onları nə eləyirsən sən? Biznesmen isə cavabında, onları idarə edirəm. Onlar mənim ixtiyarımdadır.
Onları sayıram. Sonra bir də sayıram. Bu çətindir. Amma mən ciddi adamam. Cavab balaca şahzadəni hələ də təmin etmirdi. Mənim, misal üçün, əgər bir boyun yaylığım varsa, mən onu boynuma dolayıb özümlə apara bilərəm. Və yaxud bir gülüm varsa, onu dərib özümlə apara bilərəm. Amma sən ulduzları özünlə apara bilməzsən. Apara bilmərəm, amma onları banka qoya bilərəm. O nə deməkdir? Bu deməkdir ki, mən bir kağız parçasına öz ulduzlarımın sayını yazıram. Sonra isə bu kağızı siyirməyə qoyub açarla bağlayıram. Vəssalam. Bu kifayət edər. Balaca şahzadə düşündü ki, bu maraqlı və gülməlidir, hətta şairanədir. Amma bir elə ciddi deyil. Balaca şahzadənin ciddi şeylər haqqında fikirləri böyüklərin fikirlərindən tamamilə fərqli idi. O yenidən sözə başladı. Mənim bir gülüm var. Hər gün onu sulayıram. Mənim 3 vulkanım var. Hər həftə onları təmizləyirəm. Hələ sönmüş vulkanda. Bilmək olmaz, hər şey ola bilər. Mənim onlara sahib olmağımın həm gülə, həm də vulkanlara xeyri var. Sən isə ulduzlar üçün zərrə qədər də olsa faydalı deyilsən. Biznesmen ağzını açdı ki, nəsə desin, lakin cavab üçün söz tapa bilmədi. Balaca şahzadə isə səyahətini davam etdirmək məqsədi ilə yola düzəldi. Böyüklər tamamilə qərib adamlardır, deyə o sadəlövhlüklə düşündü. 5-ci planet çox maraqlı idi. Bu planetlərin ən balacası idi. Orada Vurtut küçə fənəri və fənərə baxan üçün yer elə ancaq çatırdı. Balaca şahzadə heç cürə başa düşə bilmirdi ki, hardasa bu səmada evsiz eşitsiz, eləcə də əhalisiz bir planetdə küçə fənərinin və fənərçinin olması kimə lazım idi. Bununla belə o öz-özünə düşündü. Bəlkə bu adam da absurddur. Bununla belə kral, şöhrətpərəst, biznesmen və əyyaş bu adama baxanda daha çox absurddurlar. Bunun işinin heç olmasa bir mənası var. O öz küçə fənərini yandıranda sanki daha bir ulduz və ya bir gül yaranır. Küçə fənərini söndürəndə isə sanki gülü və ya ulduzu yatırdır. Bu çox gözəl məşğuliyyətdir. Gözəldirsə deməli həqiqətən də faydalıdır. Balaca şahzadə planetə yaxınlaşan kimi fənərçini hörmətlə salamladı. Salam, niyə indicə öz küçə fənərini söndürdün? Göstəriş belədir, deyə fənərçi cavab verdi. Salam. Bu nə göstərişidir? Küçə fənərimi söndürmək göstərişi. Axşamın xeyir. O fənəri yenidən yandırdı. Bəs indicə onu təzədən niyə yandırdın? Bu göstərişdir, fənərçi cavab verdi. Balaca şəhzadə dedi. Heç nə başa düşmürəm. Fənərçi cavab olaraq. Burada başa düşüləsi bir şey də yoxdur. Göstəriş göstərişdir. Sabahın xeyir. O öz fənərini yenidən söndürdü. Sonra o, qırmızı damadama burun dəsmalı ilə alnının tərini sildi. Mənim peşəm dəhşətli dərəcədə ağırdı. Əvvəllər bu peşə səmərəli peşə idi. Gündüzlər fənəri söndürür, axşamlar isə yandırırdım. Günün qalan hissəsi istirahət edir, gecələr isə yatırdım. Həmin dövrdən sonra göstəriş dəyişildi. Fənərçi dedi, göstəriş dəyişilmədi. Bədbəxtlik də elə burasındadır. Planet ildənlə daha sürətlə fırlanmağa başladı. Göstəriş isə əvvəlki kimi dəyişilməz qaldı. Bəs indi nə oldu? Deyə balaca şahzadə soruşdu. İndi planet bir dəqiqədə bir dəfə dövr edir və mənim bir saniyə belə boş vaxtım yoxdur ki, istirahət edim. Dəqiqədə bir dəfə fənəri yandırıb söndürürəm. Maraqlıdır. Deməli, sənin planetində bir gün bir dəqiqəyə bərabərdir. Fənərçi etiraz edərək dedi. Burada maraqlı içinə görmürəm mən. Səninlə burada düz bir aydır ki, söhbət edirəm. Bir ay? Bəli, bəli. 30 dəqiqə. 30 gün. Axşamı xeyir. O yenidən öz fənərini yandırdı. Balaca şahzadə fənərçiyə baxdı və göstərişə belə sadiq, əmrə belə müntəzir olan fənərçini ürəkdən sevdi. O əvvəllər günəşin qürub etməsinə baxmaq üçün sütununu bir yerdən başqa yerə sürüşdürdüyünü xatırladı. O dostuna kömək etmək məqsədi ilə fənərçiyə dedi. Bura bax, sənə elə bir yol deyəcəm, istədiyin vaxt dincələ biləcəksən. Fənərçi dedi, mən həmişə istirahat etmək arzusundayım. Çünki sözə sadiq ola-ola eyni zamanda tənbəllik etmək olar. Balaca şahzadə davam etdi. Sənin planetin o qədər balacadır ki, 3 addıma onu dolana bilərsən. Sən elə asta-asta yerməlisən ki, həmişə günəş səmtinə qalasan. Dincəlmək istəyəndə fasiləsiz yeri. O zaman gün istədiyin qədər uzanar. Bu mənim üçün o qədər də böyük fayda verməyəcək, fənərçi qeyd etdi. Mənim həyatda ən çox xoşladığım şey yatmaqdır. Balaca şahzadə dedi. Onda sənin işin fənadır.
Fənərçi balaca şahsadənin fikirlə razılaşdı. Bəli, işim pistir, bəxtim gətirmir. Salam. O küçə fənərini söndürdü. Səyahətini daha uzaq mənzillərə davam etdirən balaca şahsadə öz-özünə dedi. Buna hamısı nifrət edəcək. Şah da, şöhrətpərəst də, əyyaş da, biznesmen də. Bununla belə o mənə gülünc görünməyən yeganə adamdır. Bəlkə də ona görə ki, o özü haqqında yox, başqa şeylər barədə düşünür. Balaca şahsadə təəssüf dolu bir ah çəkdi və yenə öz-özünə dedi. Bax, belə adamla dost ola bilərdim. Lakin onun planeti həqiqətən çox balacadır. Orada iki nəfər üçün yer olmaz. Balaca şahsadə bir şeydə mütəəssir olduğunu etiraf etməyə cürət etmirdi. O da bu planetdə 24 saat ərzində neçə 1440 dəfə günəşin qürub etməsinə tamaşa etməyin mümkünlüyü idi. 6-cı planet əvvəlkindən 10 dəfə böyük idi. Bu planetin sakini qoca bir cənab idi. O qalın-qalın kitablar yazırdı. O balaca şahsadəni görüb ucadan dedi. Hələ bir baxın, budur tədqiqatçı. Balaca şahsadə nəfəsini dərmək üçün stolun üstündə oturdu. O uzun uzadı o qədər səyahət etmişdi ki. Sən hardan gəlirsən deyə yaşlı cənab ondan soruşdu. Siz burada nə edirsiniz? Bu qalın kitab nədir deyə balaca şahsadə suala sualla cavab verdi. Nə işlə məşğul olursunuz? Mən coğrafiyaşünasam, qoca cavab verdi. Coğrafiyaşünas nədir? Alimdir. Dənizlərin, çayların, şəhərlərin, dağların və səhraların harda yerləşdiyini bilən alim. Balaca şahzadə dedi. Bu çox maraqlıdır. Bax, bu əsl peşədir. Sonra isə o ətrafına coğrafiyaşünasın planetinə ötəri bir nəzər saldı. O hələ indiyə kimi belə əzəmətli planet görməmişdi. Balaca şahzadə əlavə etdi. Sizin planetiniz çox gözəldir. Burada okeanlar necə? Varmı? Mən onu bilə bilmərəm deyə coğrafiyaşünas cavab verdi. Balaca şahzadə məyus olmuşdu. Bəs dağlar? Onu da bilə bilmərəm, coğrafiyaşünas dedi. Bəs şəhərlər, çaylar, səhralar necə? Bunları da bilmərəm, coğrafiyaşünas dedi. Bəs siz axı coğrafiyaşünassınız? Elədir, coğrafiyaşünas təsdiq etdi. Lakin mən tədqiqatçı deyiləm. Mənim bir nəfər də olsun tədqiqatçım yoxdur. Şəhərlərin, çayların, dağların, dənizlərin, okeanların və səhraların hesabını coğrafiyaşünas aparmamalıdır. Coğrafiyaşünas mühüm peşə sahibidir. Onun avaralanmağa vaxtı yoxdur. O öz kabinetindən demək olar ki, çıxmır. Orada da tədqiqatçıları qəbul edir. O onları sorğu-sual edir və onların dediklərini qeyd edir. Əgər tədqiqatçılardan hər hansı birinin danışdıqları coğrafiyaşünasın marağına səbəb olsa, onda coğrafiyaşünas həmin tədqiqatçının əxlaqı ilə bağlı yoxlama aparır. Onun təmiz adam olub-olmamasını öyrənir. Bu yoxlama nəyə görədir? Ona görədir ki, tədqiqatçı yalan demiş olsa, onda coğrafiya kitabları fəlakət kitabları olacaq. Çox içən tədqiqatçı da həmçinin. Bu da bədbəxtlikdir. Nə səbəbə? Deyə balaca şahzadə soruşdu. Çünki əyyaşın gözünə bir şey iki görünür. Onda coğrafiyaşünas da bir dağı iki dağ kimi qeyd etmək məcburiyyətində qalacaq. Bir yerdə cəmi bir dağ olduğu halda onu iki qeyd edəcək. Balaca şahzadə dedi. Mən bir nəfər tanıyırdım, o pis tədqiqatçı idi. Ola bilər. Deməli, əgər tədqiqatçının əxlaqı təmizdirsə, onun kəşf üzərində yoxlama aparılır. Yoxlama necə aparırlar? Gedib yerindəcə baxıb yoxlayırlar? Yox, bu çox mürəkkəb işdir. Tələb olunur ki, tədqiqatçı əşyayı dəlil gətirsin. Məsələn, əgər söhbət böyük bir dağın kəşfindən gedirsə, həmin dağdan böyük daşlar gətirilməsi tədqiqatçıdan tələb olunur. Coğrafiyaşünas birdən həyəcanlandı. Lap sən özün, sən uzaqdan gəlirsən, özün də tədqiqatçısan. Elə isə öz planetini mənə təsvir elə. Bu sözü deyib coğrafiyaşünas qeyd kitabını açdı və qələmini çərtdi. Tədqiqatçıların şərhi əvvəlcə qələmlə qeydə alınır. Sonra dəlil sübut gətirəndən sonra onu mürəkkəblə yazırlar. Hə, buyur, planetin haqda danış, deyə coğrafiyaşünas dedi. Balaca şahsadə dedi. O, mənim planetim çox da maraqlı deyil, tamam balacadır. Mənim 3 vulkanım var, onlardan ikisi fəaliyyətdədir, biri isə sönmüş vulkandır. Lakin hər şey ola bilər. Coğrafiyaşünas təsdiq etdim. Düz deyirsiniz, hər şey ola bilər. Mənim bir gülüm də var. Biz gülləri qeydə almırıq, coğrafiyaşünas cavab verdi. Niyə axı? Gül ən gözəl şeydir. Çünki güllər ötəridir, müvəqqətidir. Ötəri nə deməkdir? Coğrafiya kitabları bütün kitablardan qat-qat qiymətlidir. Onlar heç vaxt köhnəlmir. Dağı yerindən oynatmaq, onun yerini dəyişmək çox nadir haldır. Eləcə də okeanın quruması, bu da nadir hal hesab edilir.
Biz dəyişməz və əbədi şeylərdən yazırıq. Amma sönmüş vulkanlar oyana da bilirlər, deyə balaca şahzadə onun sözünü kəsdi. Ötəri nə deməkdir? Coğrafiyaşünas dedi. Vulkanların sönməsi və ya oyanaraq püskürməsi biz coğrafiyaşünaslar üçün o qədər də əhəmiyyətli deyil. Bizim üçün sayılan şey dağdır, o heç vaxt dəyişilmir. Bütün həyatı boyu verdiyi suala cavab almayınca əl çəkməyən balaca şahzadə təkrar soruşdu. Ötəri nə deməkdir? Bu o deməkdir ki, həmin şeyin yaxın zamanlarda məhv olmaq təhlükəsi var. Belə çıxır ki, mənim gülümü də yaxın vaxtlarda yox olmaq təhlükəsi gözləyir? Əlbəttə. Mənim gülüm ötəridir deyə balaca şahzadə öz-özünə düşündü. Özü də həyatda özünü müdafiə etmək üçün vur tut 4 tikanı var. Mən isə onu öz planetimdə tənha qoyub getmişəm. Balaca şahzadə tək qoyub gəldiyi gül üçün ilk dəfə təəssüfləndi. Lakin birdən-birə cəsarətə gələrək müsahibindən soruşdu. Mənə haranı ziyarət etməyi məsləhət görürsünüz? Yer planetini deyə coğrafiyaşünas cavab verdi. Onun yaxşı şöhrəti var. Balaca şahzadə fikirli halda yola düşdü. Lakin onun fikri öz planetində tək tənha qoyub gəldiyi gülün yanında idi. Balaca şahzadənin getdiyi 7-ci planet yer oldu. Yer sizin düşündüyünüz qədər sadə planet deyil. Burada 111 kral, əlbəttə zəncilərin krallarını unutmamaq şərti ilə, 7000 coğrafiyaşünas, 900 min biznesmen, 7 milyon yarım əyyaş, 311 milyon şöhrətpərəs, təxminən 2 milyarda yaxın yaşlıdır. Yerin böyüklüyü haqda sizdə doğru təsəvvür yaratmaq üçün deyim ki, elektrik ışığı ixtira edilməmişdən qabaq, 6 qitənin hamısında 462.511 fənərçidən ibarət böyük bir ordu saxlamaq lazım gəlirdi. Kənardan baxanda fənərçilərin hərəkəti gözəl bir tamaşanı xatırladırdı. Burada hər şey, bütün hərəkətlər opera baletində olduğu kimi dəqiq nizamlanmışdı. Əvvəlcə Avstraliya və Yeni Zelandiya fənərçilərinin çıxışı başlayırdı. Onlar öz fənərlərini yandırdıqdan sonra hamılıqla yatmağa gedirdi. Sonra Sibir və Çin fənərçiləri öz növbələrində rəqsə daxil olurdular. Sonra isə onlar da həmçinin pərdə arxasına keçirdilər. Onların ardınca Hindistan və Rusiya fənərçilərinin növbəsi gəlib çatırdı. Sonra Avropa və Afrika fənərçilərinin növbəsi. Bundan sonra Cənubi Amerikalılar. Daha sonra Şimali Amerikalılar. Beləliklə səhnəyə çıxarkən onların nizamı heç vaxt pozulmurdu. Ardıcıllığa böyük dəqiqliklə hörmət olunurdu. Bu əzəmətli idi. Təkcə iki fənərçinin, şimal qütbündəki yeganə fənəri yandıran fənərçinin və onun həmkarı cənub qütbünün yeganə fənərçinin işi yüngül və xətərsiz idi. Onlar qayğısız bir həyat tərzi keçirirdilər. İldə yalnız 2 dəfə işləyirdilər. Nəsə ağıllı bir şey demək istəyəndə bəzən qeyri-ixtiyari olaraq dediklərinin gözünə bir az da yalan qatmalı olursan. Mən sizə fənərçilərdən danışanda bir az haqsızlığa yol verdim. Bizim planeti tanımayanlarda qorxuram bu haqda yanlış təsəvvür yaransın. Adamlar yer üzərində çox az yer tuturlar. Əgər yer üzərində məskunlaşmış 2 milyard əhalinin hamısı nümayişdə olduğu kimi ayaq üstə bir az da sıx və mehriban vəziyyətdə bir yerə toplaşsa, onlar eni və uzunu 20 mil olan kütləvi bir meydançaya rahatca sığarlar. Bəşər övladlarının hamısının sakit okyanın ən balaca adasında yerləşdirmək olardı. Böyüklər şübhəsiz ki, sizə inanmayacaqlar. Onlara elə gəlir ki, çox yer tuturlar. Onlar özləri özlərini baobab ağacları kimi əhəmiyyətli və təşəxxüslü sayırlar. Onda siz onlara dəqiq hesab aparmağı məsləhət görün. Bu, onların xoşuna gələcək. Axı, böyüklər rəqəmləri çox sevirlər. Siz isə bu hesablamaya zada vaxt sərf etməyin. Mənasız şeydir. Siz mənə onsuz da etibar edirsiniz və inanırsınız. Yer üzərinə gəlib çıxan kimi balaca şahzadə heç bir bəni insan görmədiyindən çox təəccübləndi. Səhvən başqa bir planetə gəlib çıxdığını güman etdiyindən qorxu hissi onu çulğadı. Elə bu vaxt qumun üstündə ay rəngli halqavari bir şeyin tərpəndiyini gördü. Balaca şahzadə hər ehtimala qarşı ona "Axşamınız xeyir" dedi. "Hər vaxtınız xeyir," ilan cavab verdi. "Mən indi hansı planetdəyim?" deyə şahzadə soruşdu. "Yerdə." Özü də Afrikada deyə ilan cavab verdi. Hə, belədir. Bəs yer üzündə adam yaşamır? Bura səhradır, səhralarda adam yaşamır. Amma yer kürəsi böyükdür, ilan cavab verdi. Balaca şahzadə bir daşın üstündə oturub gözlərini səmaya tərəf qaldırdı. Mən öz-özümə deyirəm ki, ulduzlar yəqin ona görə işıqlandırıb ki, qoy hər kəs öz ulduzunun bir gün axtarıb tapa bilsin. Mənim planetimə bax, o düz bizim başımızın üstündədir. Bizdən nə çox uzaqdadır. Sənin planetin gözəldir. Bəs bura, yerə nə üçün gəlmisən? İlan soruşdu.
Balaca şahzadə dedi, mənim bir gül ilə bəzi çətinliklərim var. İlan inildədi və sonra hər ikisi sustu. Adamlar bəs hardadır deyə balaca şahzadə nəhayət bir də dilləndi. Səhrada tənhalıqdır. İlan dedi, adamların özləri də əsasən tənhadır. Balaca şahzadə ilanı uzun-uzadı süzdü. Sən qəribə heyvansan. Nəhayət o ilana dedi. Bir barmaq nazikliyindəsən. İlan etiraz edərək, mənim gücüm kral barmağının gücündən qat-qat çoxdur, dedi. Balaca şahzadənin dodaqlarında təbəssüm göründü. Sən o qədər də qüdrətli deyilsən. Sənin heç pəncələrin də yoxdur. Heç səyahət də edə bilmirsən. İlan etiraz edərək dedi. Mən səni gəmilərin apara biləcəyindən də uzaq mənzilə apararam. O qızıl bilərzik kimi balaca şahzadənin topuğuna sarıldı. Mən kimə toxunsam, onu yarandığı torpağa qaytarıram, deyə o bir daha qeyd etdi. Lakin sən paksan, təmizsən, ulduzdan gəlirsən. Balaca şahzadə cavab vermədi. İlan sözünə davam edərək, sənə yazığım gəlir. Sən bu qranit kimi möhkəm yer üzündə çox zəif görünürsən. Əgər sən bir gün öz planetin üçün darıxsan, yer üzərinə gəlməyinə təəssüflənsən, mən sənə kömək edə bilərəm. Mən səni... Balaca şahzadə dedi. Mən səni çox yaxşı başa düşdüm. Amma niyə sən həmişə müəmmalı danışırsan? Mən bütün müəmmaları həll edirəm, ilan dedi. Sonra hər ikisi sustu. Balaca şəhzadə səhranı başdan başa keçdi. Yolda vur tut yalnız bircə gülə rast gəldi. Bu üç ləçəkdən başqa heç nəyə olmayan təmtəraqsız adi bir gül idi. Salam deyə şəhzadə onu ədəbərkanla salamladı. Gül ona cavab verdi, salam. Bəs hardadır adamlar deyə balaca şəhzadə nəzakətlə soruşdu. Gül günlərin bir günü bir karvan keçdiyini görmüşdü. Adamlar? Hə, yadımdadır. Mənə elə gəlir ki, onlar ya 6 ya da 7 nəfər idi. Mən onları neçə il bundan əvvəl görmüşəm. Amma bilmirəm onları necə tapmaq olar. Külək onları idarə edir, əsdiyi səmt aparır. Onların kökləri olmadığından çox əziyyət çəkirlər. Əlvida, balaca şəhzadə dedi. Əlvida, gül dedi. Balaca şəhzadə uca bir dağa qalxdı. İlk dəfə idi ki, o belə hündür dağ görürdü. Onun indiyə qədər tanıdığı yeganə dağlar dizindən olan üç vulkan idi. O da bu sönmüş vulkanlardan kətil kimi istifadə edirdi. Bunun kimi hündür bir dağın zirvəsindən bir nəzər salmaqla deyə o öz-özünə fikirləşdi. Mən bütün planeti və bütün insanları görə bilərəm. Lakin o sıldırım qayaların şiş uclarından başqa heç nə görmədi. O hər ehtimala qarşı dedi, salam. Salam, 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 əks səda eşidildi. Siz kimsiniz, deyə balaca şahzadə soruşdu. Siz kimsiniz, siz kimsiniz, siz kimsiniz, əks səda eşidildi. Gəlin dost olaq, mən təkəm, o dedi. Mən təkəm, mən təkəm, mən təkəm, əks səda eşidildi. Nə qəribə planetdir, deyə balaca şahzadə düşündü. Tamamilə quru, ucu şiş qayalar, büsbütün duz qatı ilə örtülü bir planet. İnsanları da dərin ağıllı deyil. Onlar tutuquşu kimi yalnız deyilənləri təkrar edirlər. Planetimdə bir gülüm var idi. Söhbəti həmişə o birinci başladı. İş elə gətirdi ki, balaca şahzadə qarlı, qumlu, qayalı yerlərdə xeyli gəzib dolaşandan sonra nəhayət gəlib bir yola çıxdı. Bütün yolları isə bir qayda olaraq insanlara doğru aparır. O dedi, salam. O qızıl güllər açmış bir bağa gəlib çıxmışdı. Salam deyə qızıl güllər cavab verdilər. Balaca şahzadə onlara baxdı. Bu güllərin hamısı necə də onun gülünə oxşayırdı. Siz kimsiniz deyə balaca şahzadə heyrətlə onlardan soruşdu. Biz qızıl güllərik deyə onlar cavab verdilər. Aha, balaca şahzadə fikrə getdi. Birdən-birə o özünü çox bədbəxt hiss elədi. Gülünün ona bütün kainətdə yeganə olması haqqında danışdıqlarını xatırladı. Lakin budur, eyni ilə həmin güldən 5000-i. Özü də hələ təkcə bir bağda. Mənim gülüm bu gülləri görsəydi, özünü bütünlüklə təhqir olunmuş hesab edərdi, deyə o öz-özünə fikirləşdi. O möhkəm öskürərdi və gülünc vəziyyətə düşməmək üçün özünü elə göstərərdi ki, güya ölür. Mən isə ona qulluq etmək məcburiyyəti qarşısında qalardım. Əks halda o məni alçaltmaq üçün ölə bilərdi. O öz-özünə yenə fikirləşdi. Mən dünyada nadir, bəlkə də yeganə bir gülə sahib olduğumu güman etdiyimdən özümü zəngin sayırdım. Sən demə, mənim qızıl gülümün minlərlə adi güllərdən fərqi yox imiş. Mənim varım yoxum vur tut bu güldən və dizimə qədər boy verən bəlkə də həmişəlik sönmüş üç vulkandan ibarətmiş. Vulkanlardan biri də sönmüşdür. Bəlkə də həmişəlik. Bu mənim yaxşı şahzadə olmağıma dəlalət etmir. O otların üstündə uzanıb ağladı. Elə bu vaxt tülkü gəlib çıxdı. O salam verdi. Balaca şahzadə nəzakətlə onun salamını aldı.
Lakin çevrilib ətrafına baxdıqda heç kimi görmədi. Həmin səs yenidən eşidildi. Mən buradayam, alma ağacının altında. Sən kimsən? Deyə balaca şahzadə soruşdu. Sən necə də gözəlsən? Mən tülküyəm, o cavab verdi. Gəl birlikdə oynayaq, balaca şahzadə ona təklif etdi. Mən elə qəmliyəm ki. Mən səninlə oynaya bilmərəm. Mən əhliləşməmişəm, deyə tülkü boyun qaçırdı. Balaca şahzadə. Elə isə bağışla, dedim. Lakin biraz fikirləşəndən sonra əlavə etdi. Əhliləşmək nə deməkdir? Aha, deməli sən buralı deyilsən. Bəs burada nə axtarırsan, deyə tülkü soruşdu. Adamlar axtarıram, deyə balaca şahzadə cavab verdi. Əhliləşmək nə deməkdir? Tülkü isə cavabında dedi. Adamlar, onların tüfəngləri var, o vedirlər. Bu çox bekərə və narahat işdir. Onlar hələ toyuq da saxlayırlar. Bu onların yeganə maraqlandığı şeydir. Sən toyuq axtarırsan? Balaca şahzadə cavab verdi. Xeyr, mən dost axtarıram. Bəs əhilləşmək nə deməkdir? Bu, çoxdan köhnəlib unudulmuş bir sözdür, deyə tülkü cavab verdi. Mənası əlaqə yaratmaq deməkdir. Əlaqə yaratmaq? Əlbəttə, tülkü təsdiq etdi. Sən hələlik mənim nəzərimdə balaca bir oğlansan, yüz minlərlə balaca oğlanlar kimi. Nə sən mənə lazımsan, nə də mən sənə. Çünki mən də sənin nəzərində yüz minlərlə digər tülkülərə bənzəyən bir tülküyəm. Amma sən mənə əhilləşdirsən, onda bizim bir-birimizə ehtiyacımız olacaq. Sən mənim üçün dünyada yeganə olacaqsan, mən də sənin üçün. Balaca şahzadə dedi. Deyəsən, mən yavaş-yavaş anlamağa başlayıram. Bir gül var. Mənə elə gəlir ki, o əhilləşdirilib. Tülkü razılaşaraq. Niyə də olmasın? Yer üzündə elə şeylər rast gəlirsən ki, dedi. Amma o gül yer kürəsində deyil, balaca şahzadə inkar etdi. Bu tülkiyə çox maraqlı göründü. Bəs hardadır? Ayrı bir planetdə? Hə. Həmin o planetdə də ovçu var? Yox. Bax, bu çox maraqlıdır. Bəs toyuq necə? Yox. Tülkü ah çəkdi. Həyatda heç şey qüsursuz olmur. Hər şey kamil ola bilməz. Lakin tülkü yenidən öz əvvəlki fikrinə qayıtdı. Mənim həyatım yeknəsəkdir. Mən toyuqları ovlayıram, adamlar da məni. Bütün toyuqlar bir-birinə oxşayır. Bütün insanlar da bir-birinə oxşayır. Bu da məni bezdirir. Amma sən məni əhilləşdirsən, həyatım işıqlanacaq. Mən sənin ayaq səsini digər ayaq səslərindən fərqləndirməyi bacaracağım. O biri ayaq səsləri məni yuvama girməyə məcbur edirdisə, səninki məni musiqi kimi yuvadan bayra səsləyəcək. Bir o tərəflərə baxın. Buğda zəmlərini görürsünüzmü? Mən çörək yeyən deyiləm. Taxıl mənim üçün faydasız bir şeydir. Taxıl zəmləri nədənsə məni dindirmir. Bu da mənim üçün kədər doğurur. Sənin qızılı saçlarım var. Məni əhilləşdirsən nə qiyamət olar? Qızılı rəngli buğdaları görəndə səni xatırlayacağım. Zəmlərin xışıltı ilə dalğalanmasını da sevəcəm. Tülkü sustu və uzun-uzadı balaca şahzadəyə baxdı. Xahiş edirəm, əhilləşdir məni, dedi. Böyük həvəslə edərdim, balaca şahzadə cavab verdi. Amma vaxtım azdır. Mən özümə hələ dostlar tapmalıyam və çoxlu şeylər öyrənməliyəm. Tülkü dedi. Yalnız məftun olduğun və məftun elədiyin şeyi yaxşı öyrənmək olar. İnsanların isə nəyisə yaxşı öyrənməsi üçün qətiyyən vaxtları yoxdur. Onlar dükanlardan hər şeyi artıq hazır vəziyyətdə alırlar. Dost satıcı, dost tacir olmadığından insanların da dostu yoxdur. Əgər sən dost istəyirsənsə, onda məni əhilləşdir. Bunun üçün nə etmək lazımdır, deyə balaca şahzadə soruşdu. Çox səbirli olmaq lazımdır, tülkü cavab verdi. Sən əvvəlcə məndən biraz aralı, beləcə otlaqların üzərində oturacaqsan. Mən sənə çəpəki baxacağam, sən isə dinib danışmayacaqsan. Sözlər qarşılıqlı anlaşmaya yalnız mani olar. Günü gündən mənə biraz yaxın otura bilərsən. Ertəsi gün balaca şahzadə yenə ora gəldi. Lap yaxşı olardı ki, sən hər gün eyni vaxtı gələsən, tülkü dedi. Məsələn, əgər sən gün ortadan sonra saat 4-də gələcəksənsə, mən saat 3-də özümü xoşbəxt hiss etməyə başlayacağım. Vaxt yaxınlaşdıqca mən özümü daha da xoşbəxt sayacağım. Saat 4-də mən artıq həyəcanlanmağa və narahat olmağa başlayacağım. Mən xoşbəxtliyin dəyərini anlayacağım. Amma sən müxtəlif saatlarda istədiyin vaxt gəlsən, onda mən bilməyəcəm ki, ürəyimi xoşbəxtliyin hansı anına sazlayım, hansı vaxtına kökləyim. Onu mərasim kimi keçirmək lazımdır. Mərasim nə deməkdir, balaca şəxsədə soruşdu. Tülkü cavab verdi. Bu da çoxdan yaddan çıxmış şeydir. Bu bir saatin o biri saatlara, bir günün digər günlərə oxşamamasıdır. Məsələn,
Mənim ovçularım hər cümə axşama bayram mərasimi keçirirlər. Onlar kəndin qızları ilə rəqs edirlər. Deməli, cümə axşamı gözəl bir gündür. Mən isə gəzə-gəzə düz üzümlüyə qədər gedib çıxıram. Əgər ovçular nə vaxt gəldi rəqs eləsəydilər, onda bütün günlər bir-birinə oxşayardı. Və mən də rahatca gəzməyə çıxa bilməzdim. İstirahətim olmazdı. Beləliklə, balaca şahzadə tülkünü əhəlləşdirdi. Ayrılıq məqamı yaxınlaşanda isə tülkü ah çəkdi və məni ağlamaq tutacaq, dedi. Balaca şahzadə dedi. Öz günahındır. Mən səni kədərləndirmək fikrində deyildim. Səni qəmli görməyi qəti arzulamırdım. Sən özün istədin ki, səni əhəlləşdirim. Əlbəttə, tülkü dedi. Balaca şahzadə israrla dedi. Axı, sən ağlayacaqsan. Əlbəttə, tülkü cavab verdi. Deməli, bu əhəlləşdirmədən sən heç nə qazanmırsan, tülkü dedi. Mən bundan çox şey qazanıram. Sarı, qızılı sümbüllər haqqında söylədiklərimi xatırla. Sonra əlavə etdi. Get, o güllərə bir bax. Sən başa düşəcəksən ki, sənin qızıl gülün dünyada yeganədir. Sonra mənimlə vidalaşmağa gələndə, mən bir sirri sənə ərmağın edəcəyim. Bu da mənim sənə hədiyəm olar. Balaca şahzadə qızıl gülləri görməyə getdi. Siz qətiyyən mənim qızıl gülümə oxşamırsınız. Siz heç nəsiniz? O onlara dedi. Heç kim sizə məftun olmayıb. Siz də heç kimə məftun deyilsiniz. Siz əhilləşməyibsiniz. Siz indi mənim tülkümün əvvəlki vəziyyətindəsiniz. O yüz minlərlə digər tülkülərdən heç nə ilə fərqlənmirdi. Lakin mən onunla dostlaşandan sonra indi o dünyada yeganədir. Güllər pərt oldu. Siz gözəlsiniz, amma içiniz boşdur, deyə o yenə sözünə davam etdi. Sizə görə adam özünü fəda vermək istəməz. Əlbəttə, adi bir yolcu mənim gülümə baxıb fikirləşə bilər ki, o da eyni ilə sizlər oxşayır. Ancaq bu gül sizin hamınızdan mənə daha əzizdir. Bir halda ki, məhz onu mən sulamışam, sizləri yox. Məhz onu şüşə örtüklə örtmüşəm. Məhz onu mən arı kəsməklə küləkdən qorumuşam. Məhz onun xatirinə kəpənək qurtlarını qırmışam. Onlardan yalnız 2-3 tırtıl saxlamışdım ki, böyüyü kəpənək olsunlar. Məhz onun şikayətlənməsinə, özünü öyməsinə və hətta bəzən susmasına da mən qulaq asmışam. Çünki o mənim qızıl gülümdür, özümündür. Sonra o tülkünün yanına qayıtdı və əlvida dedi. Əlvida, tülkü dedi. Sənə deyəcəyim sir bax budur, qulaq as. O çox sadədir. Yalnız ürəklə yaxşı görmək olur. Ən sadə şeyləri gözlə görmək olmur. Ən əsas şeyləri gözlə görmək olmur deyə balaca şahzadə yadda saxlamaq üçün bir daha təkrar etdi. Sənin qızıl gülün sənin üçün ona görə qiymətli və əzizdir ki, sən bütün həyatını ona sərf etmisən, qiymətli vaxtını ona həsr etmisən. Balaca şahzadə daha yaxşı yadda saxlamaq üçün təkrar etdi. Qızıl gülümə bütün həyatımı sərf etmişəm. Tülkü dedi. İnsanlar bu həqiqəti unudublar, amma sən bunu unutmamalısan. Sən əhilləşdirdiyinə həmişəlik cavabdeh olursan. Sən öz qızıl gülünə cavabdehsən. Mən öz qızıl gülümə cavabdehəm, deyə balaca şahzadə unutmamaq üçün təkrar etdi. Salam, balaca şahzadə dedi. Salam. Yol ayıran salamı aldı. Sən burada nə edirsən, deyə balaca şahzadə soruşdu. Mən sərnişinləri seçib min-min ayırıram və onları qatarla yola salıram. Yol ayıran cavab verdi. Onları aparan qatarın birini sağa, digərini isə sola göndərirəm. Yaxşı işıqlandırılmış sürət qatarı göy gürültüsünü xatırladan gürültülü səslə elə ötüb keçdi ki, yol ayıranın butqası əsim-əsim əsdi. Balaca şahzadə təəccüblə. Onlar nə yaman tələsirlər, görəsən nə axtarırlar? Bunu maşinistin heç özü də bilmir, deyə yol ayıran cavab verdi. Ək istiqamətdə hərəkət edən daha bir sürət qatarı. O da işıq saça-saça gürültü ilə ötüb keçdi. Onlar artıq qayıdırlar, deyə balaca şahzadə soruşdu. Yol ayıran dedi. Yox, bu başqa qatardır. Əks istiqamətə gedir. Olduqları yerdən razı qalmadılar. Adam heç vaxt olduğu yerdən razı qalmır, deyə yol ayıran cavab verdi. Üçüncü sürət qatarı işıq saça-saça yuruldadı. Balaca şahzadə soruşdu. Bu sərnişinlər bayaqçılara çatmaq istəyirlər. Onlar heç nə istəmirlər, deyə yol ayıran cavab verdi. Onlar qatarda yatırlar ya da əsnəyirlər. Təkcə uşaqlar burunlarını şüşəyə yapışdırıb bayıra baxırlar. Balaca şahzadə dedi, təkcə uşaqlar nə etdiklərini bilirlər. Onlar parçadan düzəldilmiş bir gəlinciyə ürəklərini bütövlüklə verirlər. Həmin gəlinciyə uşaqlar üçün son dərəcə qiymətli bir şeyə çevrilir. Əgər o gəlinciyə uşaqların əlindən tutub alsan, onlar ağlayarlar. Yol ayıran dedi,
onların bəxti gətirib. Salam, balaca şahzadə dedi. Salam. Tacir onun salamını aldı. Bu təkmilləşdirilmiş həb taciri idi. Bu həb susuzluğu dərhal yatırırdı. Birini qəbul etsən, bütün həftə boyu su içmək istəməzsən. Sən bunu niyə satırsan, deyə balaca şahzadə soruşdu. Tacir dedi. Bu vaxta qənaət etmək üçün mühüm bir şeydir. Onu atanda mütəxəssislərin hesablamalarına görə həftədə 53 dəqiqəyə qənaət edirsən. Bəs bu 53 dəqiqədə nə etmək olar? Nə istəyirsən, onu da elə. Balaca şahzadə öz-özünə fikirləşir. Əgər mənim həftədə 53 dəqiqə artıq vaxtım olsaydı, tələsmədən yavaş-yavaş bulağa tərəf gedərdim. Səhrada qəzaya düşdüyüm gündən bir həftə keçirdi. Götürdüyüm su ehtiyatının son damcısını içə-içə tacirin hekayətinə qulaq asırdım. Mən balaca şahzadəyə dedim. Ah, sənin xatirələrin necə də gözəldir. Lakin mən təyyarəmi hələ təmir etməmişəm. İçməyə daha suyum da qalmayıb. Sənin dediyin kimi mən də yavaş-yavaş bulağa tərəf gedə bilsəydim, özümü xoşbəxt sayardım. O mənə dedi. Mənim dostum tülkü. Ay mənim əzizim, indi tülkü mülkü vaxtı deyil, deyə cavab verdim. Niyə? Çünki susuzluqdan öləcəyim. O mənim fikrimi başa düşmədən cavab verdi. Adam lap öləndə də dostu olmaq yaxşı şeydir. Məsələn, mən çox şadam ki, tülkü kimi dostum var. Mən öz-özümə dedim. O təhlükənin böyüklüyünü təsəvvür etmir. Ona nə var? Aclığın və susuzluğun nə olduğunu o heç vaxt bilməmişdi. Bir az günəş şüası onun üçün kifayətdir. Lakin o mənə baxdı və fikirlərimə xoyurmuş kimi cavab verdi. Mən də su istəyirəm. Gəl bir quyu axtaraq. Mən yorğunluqdan əlimi ahəstə-ahəstə tərpətdim. Bu uçsuz-bucaqsız səhrada bəxtəbəx quyu axtarmaq boş şey idi. Bununla belə biz quyu axtarışına başladıq. Lal dinməz saatlarla getdik. Gecə düşdü, ulduzlar səmada parlamağa başladı. Susuzluqdan bədənimə qızdırma, titrəmə gəlmişdi. Ulduzları mən sanki yuxuda görürdüm. Balaca şəhzadənin sözləri xatirimdən çıxmırdı. Deməli, sən də susuzsan, deyə ondan soruşdum. Lakin o mənim sualıma cavab vermədi, sadəcə mənə dedi. Suyun ürəyə də xeyir ola bilər. Onun cavabını başa düşməsəm də dübarə heç nə soruşmayıb sustum. Mən yaxşı bilirdim ki, onu sorğu-suala tutmaq lazım deyil. Balaca şahzadə yorulmuşdu. O oturdu. Mən də onun yanında oturdum. Bir az sükutdan sonra o yenə dedi. Mənim tənha gülümün sayəsində ulduzlar da gözəl görünür. Heyf ki, burdan gülü görə bilmirik. Ay işığında apaydın görünən dalğa-dalğa qumlardan gözümü çəkmədən, əlbəttə düz deyirsiniz, deyə onun dediklərini təsdiqlədim. Səhra gözəldir, deyə o əlavə etdi. Bu doğrudan da belə idi. Səhra mənim həmişə xoşuma gəlib. Bir qum təpəsinin üstündə oturursan, heç nə görmürsən, heç nə eşitmirsən. Bununla belə bu sakitlikdə nə isə parıldayır, nə isə işarır. Balaca şahzadə dedi. Səhranı daha gözəl eləyən onun hardasa gizlətdiyi bulağın varlığıdır. Məni təəccübləndirən o idi ki, qumlardan gələn əsrarəngiz nur işığının məlahətini mən birdən-bir anladım, hiss etdim. O zamanlar lap balaca olanda köhnə bir evdə yaşayırdım. Söz-söhbət gedirdi ki, həmin evdə güyə xəzinə bastırılıb. Deyilənlərə görə gizlədilmiş xəzinəni indiyə kimi tapan olmayıb. Bəlkə də heç axtaran da olmayıb. Bəlkə elə o gizlədilmiş dəfinəyə görə evimiz çox hüsünkar və heyrətamiz dərəcədə gözəl görünürdü. Axı ev öz sinəsinin dərinliyində mühüm bir sirr gizlədirdi. Mən balaca şahzadəyə dedim. Elədir, fərqi yoxdur söhbət nədən gedir, evdən, ulduzlardan ya da səhradan. Onların gözəlliyi gözümüzlə görə bilmədiklərimizdir. Balaca şahzadə dedi. Mən şadam ki, sən mənim dostum tülkü ilə eyni fikri bölüşdürürsən. Balaca şahzadə yuxuya getdiyindən mən onun qucağıma götürüb yoluma davam etdim. Həyəcanlı idim. Mənə elə gəlirdi ki, ufak və zərif bir xəzinə aparıram. Elə bir xəzinə ki, ondan daha zərifi yer üzündə olmayıb. Mən ay işığında bu solğun alına, bu qapanmış gözlərə, küləyin dalğalandırdığı bu çəngə-çəngə saça baxırdım və öz-özümə deyirdim. Mənim bu gördüyüm yalnız zahirdir, qabıqdır. Ən əhəmiyyətlisi isə görünməzdir. Onun yara açıq dodaqlarında güclə sizilə biləcək təbəssümü görüb, mən yenə öz-özümə dedim. Məni bu yatmış balaca şahzadədə ən çox cəlb edən onun bir gülə qarşı olan sədaqətidir. Hətta yatanda belə lampa işığı kimi üzündə bərk vuran sevimli qızıl gülünün surəti sezilirdi. Mən onun göründüyündən daha zərif olduğunu duydum. Lampaları yaxşı mühafizə etmək, qorumaq lazımdır. Ani bir külək nəfəsi onları söndürə bilər. Beləcə gəzə-gəzə dan yeri söküləndə nəhayət bir quyu aşkar etdim.
Balaca şəhzadə dedi. İnsanlar sürət qatarlarına doluşurlar. Amma nə axtardıqlarını özləri də bilmirlər. Sonra başlayırlar hərəkət etməyə. Eyni çevrə ətrafında fırlanmağa. Sonra o əlavə etdi. Hamısı da lazımsız və lüzumsuz. Bizim gəlib çatdığımız quyu heç də səhra quyularına oxşamırdı. Səhra quyuları adətən qumda qazılmış sadə yarğanlar olur. Bu isə əsl kənd quyusuna oxşayırdı. Lakin maraqlıdır ki, oralarda heç bir kənd sad yox idi və mənə elə gəlirdi ki, yuxu görürəm. Balaca şəhzadəyə dedim. Qəribədir, burada hər şey hazırdır. Çarx da, kəndir də, vedrə də. O güldü, kəndirə toxundu və çarxı hərlətdi. Quyu çarxı uzun müddət istifadə olunmadığından cırıldadı. Onun cırıltısı küləyin çoxdan olmaması üzbatından pat atmış köhnə yelqovanın cırıltısını xatırladırdı. Eşidirsənmi deyə balaca şəhzadə dilləndi. Biz bu quyunu oyadırıq. O da şadlığından oxuyur. Mən istəmirdim ki, o güc işlədib yorulsun. Ona görə dedim. Sənin üçün bu çox ağırdır. Qoy suyu mən çəkim, sənin gücün çatmaz. Bu ağır işdir. Dolu vedrəni ehmalca çəkib çıxardım və onu quyunun qırağına qoydum. Çarxın nəğməsi qulaqlarımda hələ də səslənirdi və hələ də çalxalanan suda günəşin rəqs edən əksini görürdüm. Balaca şəhzadə dedi. Bu sudan içmək istəyirəm, ver ondan içim. Mən onun nə axtardığını indi başa düşdüm. Vedrəni onun dodaqları səviyyəsinə qaldırdım. Gözlərini yumub doyunca içdi. Balaca şəhzadə üçün elə bil toy bayramı idi. Bu su qida maddəsi kimi aldığımız adi su deyildi. O, ulduzların altında getdiyimiz uzun yollardan, çarxın nəğməsindən, qolların qüdrətindən yaranmış su idi. Ürəyə məlhəm, ürəyə hədiyə idi bu su. Hədiyədən söhbət getmişkən, mən balaca oğlan olduğum vaxtlar, yeni il yolkasının çılçıraqlarından, gecə yarısı eşidilən kilsə musiqisindən, aldığım yeni il hədiyələrinin bəxş etdiyi sevinç və təbəssümlərdən xoşxal və xoşbəxt olduğumu indi də unutmuram. Balaca şəhzadə dedi, Sizin adamlar eyni bir bağçada 5000 qızıl gül yetişdirirlər və axtardıqlarını orada tapa bilmirlər. Tapa bilmirlər, deyə razılaşdım. Axı onlar axtardıqlarını tək bir qızıl güllə və ya bir qurtum suda tapa bilərdilər. Əlbəttə, deyə mən cavab verdim. Balaca şəhzadə əlavə etdi. Gözlər kördür, ürəklə, qəlblə axtarmaq lazımdır. Mən su içdim. İndi yaxşı nəfəs alırdım. Dan yeri söküləndə qum bal rənginə çalırdı. Bu mənzərədən ürəyim açılırdı. Özümü xoşbəxt sayırdım. Kədərlənməyə heç bir əsas yox idi. Lazımdır ki, sən vədinə əməl edəsən, deyə yenidən yanıma əyləşmiş balaca şəhzadə astadan mənə müraciətlə dedi. Hansı vəd? Yadındamı? Mənim qoynum üçün burun tac. Mən bu gül üçün cavab deyəm axı. Mən cibimdən şəkil eskizlərinə çıxardım. Balaca şəhzadə onlara baxıb gülə-gülə dedi. Sənin çəkdiyin babablar biraz kələmə oxşayır. Oho! Mən isə öz babablarımla necə də fəxr edirdim. Sənin tülkünün onun qulaqları, onlar o qədər uzundur ki, lap boynuz oxşayırlar. O yenə də güldü. Sən haqlı deyilsən, əzizim. Etiraf edim ki, mən şəkil çəkə bilmirəm. İlanı xaricdən və daxildən çəkməkdən savayı. Bu da yarayar, pis deyil. Uşaqlar başa düşərlər, deyə məni sakitləşdirmək istədi. Mən qələmlə bir burun tac çəkdim. Bu şəkli balaca şahzadəyə verəndə ürəyim sıxıldı. Nəsə fikirli görünürsən, bu barədə mənə demək də istəmirsən. Mən istərdim sənin istək arzundan xəbərdar olum, dedim. Lakin cavab vermədi, sadəcə olaraq dedi. Bilirsənmi, mənim yer kürəsinə düşməyimin sabah bir ilə tamam olur. Bir az sükutdan sonra o yenə dilləndi. Mən lap bu yaxınlara düşmüşdüm. O qızardı. Heç özüm də bilmədən yenidən qəribə bir kədər hissi keçirdim. Ovqatım pozuldu. Bununla belə ağlıma belə bir sual gəldi. Yadındamı bir həftə əvvəl bütün yaşayış yerlərindən 1000 mil aralı tamamilə tənha gəzişdiyin səhər? Onda bizim tanışlığımız təsadüfü olmadı, eləmi? Sən həmin düşdüyün nöqtəyə qayıdırdın? Balaca şəhzadə lap bərk qızardı. Mən tərəddüdlə əlavə etdim. Bəlkə il dönümünə görə. O yenə də qızardı. O sualların heç birinə cavab vermirdi, lakin qızarmaq elə hə deməkdir, deyilmi? Mən ona dedim, mən qorxuram. Oysa cavabında, sən indi işləməlisən, maşının yanına qayıtmalısan. Mən səni buradaca gözləyirəm, sabah axşam qayıt. Nədənsə ürəyim sakit deyildi, tülkünü xatırlayırdım. Əhilləşməyə verdiyin razılığa görə ağlamalı olursan.
Quyunun yanında köhnə bir daş divarın dağılmış qalıqları var idi. Ertəsi gün axşam işdən sonra onun yanına qayıdanda uzaqdan balaca şahzadənin divarın üstündə ayaqlarını sallayıb oturduğunu gördüm. Mən onun kiminləsə söhbət etdiyini eşitdim. Deməli, sən o yeri xatırlamırsan, o deyirdi. O tam dəqiqliyilə bura deyil. Şübhəsiz ki, kim isə ona cavab verdi, çünki balaca şahzadə etiraz etdi. Yox, yox, həmin gün olmağına həmin gündür, lakin həmin yer bura deyil. Mən divara tərəf tələsdim. Hələ də heç kimi görmürdüm və heç nə eşitmirdim. Bununla belə balaca şahzadə yenidən kimə isə cavab verdi. Əlbəttə, sən qumda mənim ləpirlərimin hardan başladığını görəcəksən. Sənə yalnız mənə orada gözləmək qalır. Bu gecə mən ora gələcəm. Mən divardan 20 metr aralıydım, lakin hələ heç nə görmürdüm. Bir az sükutdan sonra balaca şahzadə yenə soruşdu. Zəhərin güclüdürmü? Əminsən ki, mən uzun müddət əzab çəkməyəcəm? Mən dayandım. Ürəyim sıxılırdı. Lakin hələ heç nə başa düşmürdüm. O dedi, İndi get, aşağı tullanmaq istəyirəm. Bu vaxt mən divarın aşağısına tərəf baxdım və yerimdən sıçradım. O orada idi. Başını balaca şahzadəyə tərəf qaldırmışdı. Zəhəri ilə adamı yarım dəqiqə öldürə bilən həmin o sarı ilanlardan birini gördüm. Tapançanı çıxartmaq üçün cibimi eşələyə-eşələyə ilana tərəf cumdum. Ayaq səslərimi eşidən kimi ilan qumun üstü ilə tələsmədən sürünməyə başladı. Zəifləyən fəvvarə kimi xışıltısı azaldı. Asta-asta daşların arasına girib yox oldu. Hövlənk divara tərəf qaçdım. Özümü balaca şahzadəyə vaxtında yetirib onu qollarımın arasına aldım. Onun bənizi qar kimi ağarmışdı. Bu nə qovğadır? İndi də ilanlarla söhbət edirsən? Həmişə boynuna bağladığı qızılı rəngli şərfi açdım. Gizgahlarını islatdım və bir az su içirtdim. İndi cürət edib ondan heç nə soruşa bilmirdim. O ciddi nəzərlərlə mənə baxıb qollarını boynuma doladı və məni bərk-bərk qucaqladı. Onun ürəyinin döyüntülərini hiss edirdim. Bu döyüntülər ovçu tərəfindən vurulub yerə salınmış ölməkdə olan quş ürəyinin çırpıntılarını xatırladırdı. O mənə dedi, Mən şadam ki, sən təyyarənin nasazlığını tapıb düzəltmisən. İndi evinə qayıda bilərsən. Hardan bildin? Mən ona demək istəyirdim ki, bütün gözlədiklərimin əksinə olaraq maşını düzəltməyə nail oldum. Bax, bunu sənə xəbər verməyə gəlmişdim. O mənim sualıma cavab vermədi, amma əlavə etdi. Mən də bugün evimə qayıdıram. Sonra kədərli halda əlavə etdi. Mənim evim çox uzaqdadır. Ora gedib çıxmaq çox çətindir. Mən yaxşı hiss edirdim ki, nə isə qeyri-adi bir şey baş verir. Mən onu, balaca uşaq kimi qollarımın arasına alıb qucaqladım. Amma mənə elə gəlirdi ki, qollarım arasından qopub düz ağzı aşağı uçurma, fəlakətə doğru gedəcək balaca dostuma bu yoldan saxlamağa iqtidarım çatmayacaq. Onun sərt və ciddi baxışları harası uzaqlara, ənginliklərə dikilmişdi. Sənin qoyunun məndədir. Onun üçün yeşikdə, hələ burun tacda. O qəmli-qəmli gülümsədi. Mən uzun müddət gözlədim. Hiss edirdim ki, o yavaş-yavaş isinir, özünə gəlir. Əzizim, sən yaman qorxdun, ha? Əlbəttə, o bərk qorxmuşdu, lakin o xəfifcə güldü. Bu axşam mən bundan da betər qorxacam. Dəf edilməz bədbəxtlik hissi mənə hakim kəsildi. Doğrudanmı mən onun gülüşlərini bir də eşitməyəcəm? Bu mənə dözülməz dərəcədə ağır gəlirdi. Axı həmin gülüşlər mənim üçün səhrada bulaq kimi bir şey idi. Əzizim, mən yenə də sənin gülüşünü eşitmək istəyirəm. Lakin o dedi, bu gecə il tamam olacaq. Mənim ulduzum keçən il düşdüyüm yerin düz üstündə bərqərar olacaq. Əzizim, bütün bunların hamısı ilan əhvalatı da, görüş də, ulduz məsələsi də pis və qorxulu yuxudan başqa bir şey deyil. Razısanmı? Lakin o mənim sualıma cavab vermədi. Mənə dedi, ən əhəmiyyətli şeylər gözlə görmədiklərimizdir. Əlbəttə. Qızıl gül kimi, uzaqdakı bir gülü sevirsənsə, gecələr ulduzlara baxmaq xoş olur. Bütün ulduzlar gül açır. Əlbəttə. Ya da ki, su. Xatırlayırsan mı? Sənin mənə verdiyin su. Elə bil musiqi idi. Kəndirdən və çaxdan süzülüb gələn su. O çox dadlı idi. Əlbəttə. Gecələr sən ulduzlara baxırsan. Mənim ulduzum çox balacadır. Onu sənə göstərə bilmirəm. Belə yaxşıdır. Mənim ulduzum sənə görə çox saylı ulduzlardan biri olacaq. Onda sən bütün ulduzlara baxmağı sevəcəksən. Onların hamısı sənin dostun olar. İndi isə sənə bir də hədiyəm var. O yenə güldü. Balaca, əzizim, mən bu gülüşü bilsən nə qədər xoşlayıram. Elə bu da mənim sənə hədiyəm olacaq, su kimi. Nə demək istəyirsən? Demək istəyirəm ki, hər adamın öz ulduzu var.
Ulduzlar bir-birinə bənzəmir. Onlar ayrı-ayrı funksiyalar yerinə yetirir. Bəzilərinə, səyyahlara ulduzlar bələdçilik edir. Digərləri üçün onlar balaca işıqlardan başqa bir şey deyil. Bəziləri üçün isə, məsələn, alimlər üçün onlar problemdir. Mənim biznesmenim üçün onlar qızıldır. Lakin bütün adamlar üçünsə ulduzlar laldır, susurlar. Dinib danışmırlar. Sənin isə heç kimin ulduzuna bənzəməyən ulduzların olacaq. Bunu necə başa düşməli? Soruşdum. Gecələr sən səmaya baxacaqsan, çünki orada mənim yaşadığım, mənim güldüyüm ulduz var. Sənə elə gələcək ki, bütün ulduzlar gülür. Sənin də gülə bilən ulduzların olacaq. O bir daha güldü. Sən təsəlli tapanda mənimlə tanışlığından məmnun olacaqsan. Sən həmişə mənim dostum olacaqsan. Sən mənimlə birlikdə gülmək istəyəcəksən. Hərdən pəncərəni bax beləcə şadyanalıq üçün taybatay açacaqsan. Sənin dostların isə sənin səmaya baxıb güldüyünü görüb çox təəccüblənəcəklər. Onda sən onlara deyəcəksən. Bəli, bəli, mən ulduzlara baxanda həmişə gülürəm. Onlar güman edəcəklər ki, dəli olubsan. Mən də sənin başına bekara bir oyun açacağım. O yenə güldü. Elə çıxacaq ki, mən sən ulduzların əvəzinə bir yığın gülən zınqrov vermişəm. O bir daha güldü, sonra yenidən ciddiləşdi. Bu gecə, bilirsənmi, yaxşı olar gəlməyəsən. Mən səni tək qoymayacağım, dedim. Sənə elə gələcək ki, əziyyət çəkirəm. Hətta elə fikirləşəcəksən ki, mən ölürəm. Bax belə. Bütün bunları görməsən yaxşıdır, heç görməyinə dəyməz də. Mən səni tənha buraxmayacağım, dedim. O biraz qayğılı və dalğın görünürdü. Onu da deyim ki, burada ilan məsələsi var. O səni çala da bilər. İlanlar çox qəddar olur. Onlar elə belə kef üçün də adam çalırlar. Mən səninlə sənin yanında olacağım. Amma nədənsə birdən-birə sakitləşdi. Doğrudur, onların zəhəri bir dəfə sancmaq üçün çatır. İkimizi də çala bilməz. Həmin gecə mən onun necə getdiyini görmədim. O səssiz səmirsiz sürüşüb aradan çıxmışdı. Mən ona arxadan çatanda o qəti və iri addımlarla irəliləyirdi. O yalnız bunu dedi. Sən burdasan. Əlimdən tutdu. Çox narahat görünürdü yenə. Nahaq gəldin. İstirab keçirəcəksən. Sənə elə gələcək ki, mən ölürəm. Amma belə olmayacaq. Mən isə susurdum. Görürsənmi, çox uzaqdır. Mən bu bədəni ora apara bilmərəm. Çox ağırdır. Mən isə susurdum. Bədəni tərk etmək, köhnə qılıfı, köhnə qabığı tərk etmək kimi bir şeydir. Bunun üçün kədərlənməyə dəyməz. Mən isə susurdum. O biraz ruhdan düşdü, lakin yenə səy etdi. Bilirsənmi, hər şey yaxşı olacaq. Mən də həmçinin ulduzlara baxacam. Ulduzların hamısı mənim üçün çarxı cırıldayan qoyular kimi olacaq. Ulduzların hamısı mənə su süzəcəklər. Mən isə susurdum. Bu elə maraqlı olacaq ki, sənin 500 milyon zınqrovun olacaq. Mənimsə 500 milyon quyum. O da həmçinin sustu, çünki ağlayırdı. Gəlib çatdıq. Qoy bu addımı sənsiz tək atım. O oturdu, çünki qorxurdu. O yenidən sözə başladı. Bilirsənmi, mənim gülüm, mən ona cavab deyəm. O elə zəifdir ki, elə sadələfdir ki, özünü qorumaq üçün onun vurdur 4 tikanı var. 4 tikandan başqa dünyada heç nəyə gümanı gəlmir. Mən də oturdum, çünki daha ayaq üstə dura bilmirdim. O dedi, budur, hər şey bitdi. O biraz tərəddüd etdi, sonra isə ayağa qalxdı. Bir addım atdı, mən isə tərpənə bilmirdim. Onun topuğunun yanında sarı bir parıltı göründü. O bir an hərəkətsiz donub qaldı. O qışqırmadı. Ağac yıxılan kimi o yavaşca yerə çöktü. Qumun üstünə yıxıldığından hətta səs də eşidilmədi. İndi isə o vaxtdan artıq 6 il keçib. Mən bu əhvalatı hələ heç vaxt heç kimə nəql etməmişəm. Məni yenidən görən yoldaşlarım sağ-salamat olduğumu gördüklərinə çox şad idilər. Mən qəmli-ələmli idim, lakin dostlarıma deyirdim. Bu yorğunluqdandır. İndi isə biraz sakitləşmişəm, daha doğrusu tamamilə yox. Amma yaxşı bilirəm ki, o artıq öz planetinə qayıdıb. Çünki hava işıqlananda mən onun cəsədini qumun üstündə tapa bilmədim. Bu o qədər də ağır cəsəd deyildi. Axşamlar isə ulduzlara qulaq asmağı xoşlayıram. Onlar elə bil ki, 500 milyon zınqrovdur. Amma bir şey məni mütəəssir edir. Balaca şəhzadənin qoyun üçün çəkdiyim buruntaca dəridən qayışı çəkməyi unutmuşam. Onu heç vaxt qoyunun başına keçirə bilməyəcək. Bu halda mən özüm-özümdən soruşuram. Görəsən, onun planetində nə təzə xəbər var? Çox güman ki, qoyun gülü yeyib.
Bəzən öz-özümə deyirəm. Əlbəttə ki, yox. Balaca şahzadə bütün gecələri öz gülünü şüşə örtüyün altında saxlayır və öz qoyununa da yaxşı nəzarət edir. Onda mən özümü xoşbəxt sanıram. Bütün ulduzlar da xısın-xısın gülürlər. Bəzən də öz-özümə deyirəm. Bir dəfə, iki dəfə fikir dağınıq olsa hər şey baş verə bilər. Birdən o axşam şüşə örtüyü unutdu və ya qoyun səssiz-səmirsiz gecə vaxtı ağıldan çıxdı. Onda bütün zınqırovlar ağlayacaq. Əsl böyük sir də elə bundadır. Necə ki mənim üçün, eləcə də balaca şəhzadəni sevən sizlər üçün laqeydlik bağışlanılmaz əməldir. Kainatın hər hansı regionunda hardası tanımadığımız bir qoyunun bir qızıl gül yeməsinə laqeyd qala bilmərik. Dünya gözəllikdən, bərbəzəkdən məhrum olar. Bəlkə də yox. Səmaya baxın. Öz-özünüzdən soruşun. Görürsən qoyun qızıl gülü yedi ya yox. Siz onda görəcəksiniz ki, hər şey dəyişib başqa cür olacaq. Bunun nə qədər əhəmiyyətli olduğunu böyüklər heç zaman başa düşməyəcək.